Hər vaxtınız xeyir olsun bizim daimi gözəl tamaşaçılarımız. Bugünkü gözəl bir gündə sizinlə yenidən üzbəyüzük. Bəli, biz sizi görmürük, amma biz sizin istiliyinizi, biz sizin varlığınızı hiss edirik. Nə yaxşı ki, varsınız, nə yaxşı ki, bizi izləyirsiniz. Xoş gördük, əziz tamaşaçılar. Doğrudan da deyilən bütün sözlərlə razıyam. Gözəl bir gündür, işıqlı bir gündür, günəşli bir gündür, qürur duyduğumuz bir gündür, əziz tamaşaçılarımız. Və bugünü özəl edən... Təbii ki, tarixi mütləq yada salacaq. Bugün 10 may tarixidir və bizim ümumilli lider bütün Türk dünyasında öz siyasəti ilə hər yerə, bütün dünyaya səs salan Heydər Əliyevin anadan olmasından 101 il ötür. Təbii ki, biz bugün onu anacaq, onun haqqında gözəl xatirələri paylaşacaq. Aysəlin sözləri ilə tamamilə razıyam, amma mən də öz dilimdən bunları bir daha söyləmək istərdim, əziz tamaşaçılarımız. Hamınızı bir daha xoş gördük bu gözəl və bu işıqlı gündə. Bugün ümumilli lider Ulu Öndər Heydər Əliyevin doğum günüdür. Düz 101 yaşı tamam olur və biz bugünkü gedişat ərzində həm qonağımızla, həm bütün söhbətlərimiz, bütün xatirələr, bütün anlar yalnız və yalnız Ulu Öndərin əziz xatirəsinə həsr olunacaq. Ümumiyyətlə, nəzər salsaq, həyatımızın bütün sahələrində siyasi, iqtisadi, mədəni, ictimai, idman, jurnalistika və digər bütün sahələrində Ulu Öndərin biz əziz izini, təbii ki, qoyduğu izləri görə bilirik və onu sevə-sevə xatırlayırıq. Bugün onun istifadə etdiyi, dediyi bütün kəlmələri, getdiyi bütün görüşləri gözəl günlər kimi, gözəl xatirə kimi yadımıza salırıq və sevə-sevə bir daha xatırlayırıq. Həmçinin onu da qeyd etmək lazımdır ki, o öz xalqını sevdiyi kimi xalq da onu çox sevirdi. Məhz bugün biz o sevgidən danışacağıq. Məhz bugün onun keçirdiyi görüşlərdən, onun verdiyi qərarlardan danışacağıq. Təbii ki, qonağımız olacaq onunla. Gənclərə, musiqiyə, mədəniyyətə, dərin sevgisi, dərin məhəbbəti olan bir şəxsiyyətdir Heydər Əliyev və onun yolunu davam elətdirir. Bugünkü dövlətçiliyimizdə və biz hər an, hər dəqiqə, hər saniyə bu qayğını, bu sevgini öz üzərimizdə hiss edirik. Təbii ki, bizim gənclərimiz o illərə təsadüf edirdi, amma bugünkü gənclərimiz üçün də hər şeyin daha da gözəl olması göz önündədir və bu bizim hər birimizi sevindirir. Amma biz əgər bugün Ulu Öndər haqqında danışırıqsa, bir qədər tarixə də getsək, məncə gözəl olar. Azərbaycanın 1960-cı illərin sonundan başlayan və 21-ci əsrə adlayan tarixinin 35 illik bir dövrü Ulu Öndərin adı ilə bağlıdır. O, bütün bu illərdə Azərbaycanın məsuliyyətini öz çiyinlərində daşımış. Onu bir dövlət və xalqımızı bir millət kimi tarixin ağır və sərt sınaqlarından çıxara bilmişdi. Bu illər ərzində Azərbaycan xalqının ictimai siyasi, sosial-iqtisadi və mədəni həyatının bütün sahələrində dirçəliş məhz onun adı ilə bağlıdır. Ona görədir ki, ümumilli lider Heydər Əliyevin fəaliyyətinin hər səhifəsi, hər mərhələsi Azərbaycan tarixinin yüksəliş mərhələləri ilə üst-üstə düşür. Ulu Öndər Heydər Əliyevin keçdiyi bu keşməkeşli həyat yolu bir çox kitabların mövzusuna çevrildi. Bu kitablar vasitəsilə bugünkü və gələcək nəsillər Ulu Öndərin portretini, onun atdığı siyasi addımlar haqqında ətraflı məlumatlar əldə edə biləcəklər və əldə edirlər də həmçinin. Və məhz biz bugün Ulu Öndər haqqında danışmağa və yazmağa haqqı olan biri ilə həm söhbət olacaq. Təbii ki, irəliyən dəqiqələrdə biz qonağımızı da qarşılayacaq və onun Heydər Əliyevlə bağlı olan xatirələrini sizinlə də bir yerdə paylaşacaq, bölüşəcəyik. Və ən gözəli oldu ki, bizim gələn qonağımız məhz özü eşitdiyi, özü gördüyü, özü hiss etdiyi və yaşadığı və şahidi olduğu bütün xatirələrlə birər-birər bizim hər birimizlə paylaşacaq. Bəli, bəli, bəli. Amma irəliyən dəqiqələrdə bu baş verəcək, odur ki, gözünüz bizdə olsun. Biz isə verilişimizi davam etdiririk günün sualı ilə. Görəsən, biz bugün tamaşaçılarımızdan nə soruşmuşuq? Təbii ki, söhbət Azərbaycandan düşmüşkən, Azərbaycan haqqında görülən, Ulu Öndər tərəfindən görülən işlərdən düşmüşkən, bütün bu işlərin hamısı Azərbaycanın inkişafına və təbii ki, daha da dirçəlməsinə səbəb olub və Azərbaycana gələn turistlərdən bir sual verəcəyik. Azərbaycana gələn turist haranı mütləq görməlidir. Belə bir sualla. Bütün bölgələri. Düzün desəm, mən də elə fikirləşdirim. Amma bizim variantımız var. Tamaşaçılar deyəcəklər ki, o boyda Azərbaycanı siz 4 variantı necə sığdıra bilmişsiniz? İndi variantlarımıza baxaq. İçəri şəhəri, Naxçıvanı, Qarabağı, istənilən bölgəni. Variantlarımızı sizə təqdim edirik. Ənənəvi olaraq siz istədiyiniz varianta səs verirsiniz, özünüzün variantınızı yazırsınız, biz də veriliş boyu səsləndiririk. Mən düşünürəm ki, istənilən bölgəni deyə bilərik.
istənilən bölgəni gəzə bilər. Əlbəttə. Düzdür, bir qədər mərkəzi Aran bölgəsi isti olduğuna görə, orada yaşıllıq az olduğuna görə turisti o qədər cəlb eləmir. Yəni, bu mənim təcrübəmə əsasən bunu deyirəm və həm də təcrübəmə əsasən onu deyirəm ki, son illər Naxçıvanda turizmin daha da inkişaf etməsi ora nə qədər turist cəlb eləyir və hal-hazır ki, statistika onu göstərir ki, şimal bölgəsinə, yəni Quba, Qusar, Qəbələ, Qax, bu bölgəyə və Cənuba, Lənkəran bölgəsinə gedənlərin, turist kimi gedənlərin sayı daha çoxdur. Amma getmədiyimiz yerlərə, ora maraqsız olar deyib getmədiyimiz yerlərə gedəndə deyirsən ki, nə qəşəngiymiş, çox da maraqlıymış. Bəlkə də onun PR-ı, onun reklamı belə deyə çox aparılmadığına görə bizim məlumatımız yoxdur. Amma gedib gəzirsən, görürsən ki, Azərbaycanın dörd tərəfi də nədir? Gözəldir. Gözəlliyin də əsas səbəbi bizim insanlarımızın səmimiyyəti. Bizim insanlarımızın qonaqpərvərliyi, bizim insanlarımızın istənilən halda səni tanıdı, tanımadı, qapısına gəlirsənsə, qapısını döyürsənsə, ümumiyyətlə, heç qapılar döyülmür, çünki bütün qapılar açıqdır. Bütün qapılar açıqdır. Hətta bir dəfə mənim belə bir təcrübəm olmuşdu. Yolda, o yol arasından keçən kəndlərdən birində nəsə su istədiyi, nə oldu avtomobildə yox idi və biz gəldik, keçdik həyətdə, həyətdən sonra evə, evdən sonra otağa, ay evyəsi deyə-deyə deyə-deyə və bizi elə qarşıladılar ki, sanki bizi çoxdan gözləyən bir qonaqmış kimi çox rahatlıqla. Yəni, Azərbaycanı Azərbaycan edən, Azərbaycanı gözəl edən məhz onun ürəyidir, məhz onun qəlbidir, xalqının səmimiyyətidir. Ona görə də variantları vermişik, amma siz də baxın, görün, bəlkə siz, hər kəs öz olduğu bölgəni tərifləməsin də. Gəlin dürüst olaq, bəlkə də hər istənilən bölgəni yazanların sahib bəlkə də çox ola bilər. Nə gözəl ki, bizim böyük qələbəmizdən sonra artıq o söhbətlər təməlli şəkildə öz mahiyyətini itirib. Mən heç uzun illərdə heç eşitmirəm artıq, haralısan, haradansan. Və nə yaxşı ki, artıq bu mövzular ümumiyyətlə bizim üzərimizdən, bizim ağlımızdan, bizim hafizəmizdən silinib gedib. Xəbərlərdə nə var, nə yox? Gəl xəbərlərə də bir baş çəkək görək, nə var? Olar, mən başlayayım. Bəli, əlbəttə. Əslində, elə bir qəhrəman haqqında danışacağım ki, o Azərbaycan xalqı onu çox sevir. Azərbaycan xalqı ona illərlə bizim bütün qəhrəmanlarımız, 1-ci Qarabağ savaşında şəhid olmuş bütün qəhrəmanlarımız, 2-ci Qarabağ savaşının şəhidləri və qəhrəman oğulları təbii ki, onların döyücünü, onların da qanını aldılar. Amma mən nəyə görə bu cümlələri deyirəm? Çünki mən 8-ci kilometrdə böyüyürəm və orada onu sevən, onu xatirəsini hər zaman əziz tutan bir insan var idi. Onun belə abidəsini düzəltmişdi və illər ərzində onu böyüdür. Bu, bir insanın etdiyi əməkdir. Bəli, o həmin yer, mənim qaldığım yerin yanındaydı. Aa, sən də oradan keçirdim. Hə, demək ki, sən də o tarixi, o izləri, o abidəni görmüsən. Yəni, təbii ki, dövlətimizin həmin o qəhrəmana, söhbət Albert Aqaronovdan gedir, ona olan ehtimadı çox böyüdür. Amma sıravi vətəndaşların, ona olan bu sevgisi, saygısı, mən uşaqlıdan həmişə keçirdim və həmin o abidəni görəndə ürəyim açılırdı və illərlə o böyüyürdü. Bugünə mənə elə gəlir ki, daha da böyüyüb və burada belə bir məqam var. Mən indi bir sitat sizə oxuyacam və ondan sonra biləcəksiniz söhbət kimdən gedir, kimin sözləridir. Mənim İsraildən Bakıya gəlişimin səbəbi qardaşım Albert Aqaronovun ad günüdür. Demək olar ki, Bakıya mən tez-tez gəlirəm. Azərbaycan bizim də vətənimizdir. Bir müddət əvvəl Azərbaycan Respublikası diasporla iş üzrə dövlət komissiyasının köməyi ilə qardaşımın döyüşdüyü Şuşa şəhərinə də getdim. Mənim üçün olduqca duyğusal bir anlarıdır. Bu sözləri 1-ci Qarabağ savaşının qəhrəmanı Albert Aqaronovun qardaşı Rantik Aqaronov söyləyib və o söyləyir ki, mən Şuşada, mənim xəyalım Şuşada yaşamaqdır. Mən ümumiyyətlə Azərbaycanın bütün bölgələrini və ələr xüsusda işğaldan azad olunmuş hər şəhərini, hər kəndini birər-birər gəzmək istəyirəm. Biz ümid edirik ki, bu arzu da tezliklə reallaşacaq və hər kəsin ümumiyyətlə ürəyində olan arzular və belə qəhrəmanlarımızın, ailələrinin, övladlarının, qardaşlarının, arzularının həyata keçməyi bizi min qat daha çox sevindirir. Albert haqqında nə qədər danışsaq azdır. O, 1992-ci ildə könüllü olaraq müharibəyə qoşuldu və böyük şücaətlər göstərdi və onun qəhrəmanlığı haqqında biz nə qədər danışsaq azdır. Nə qədər zirehli texnika, nə qədər can aldı, yəni düşmənləri məğlub etdi, amma
Əfsar olsun ki, sonra elə Şuşa şəhərində snayper atəşi ilə şəhid oldu. O, sən həmin yeri dedin, həmin 8-ci kilometr ərazisində olan yeri dedin. Oradakı mən şəxsən bir bina yuxarıda qalıram həmin o ərazidən və hər dəfə oradan keçəndə də belə bir söhbətlər yayılmışdı ki, indi belə başa düşürəm, elə deyilmiş. Albert Agarunovun məhz qardaşı bunu düzəltdirib. Xeyr. Hətta demə, bu il seçkilərdə mən həmin o vətəndaşımızı da gördüm. Onlar ya qonşu olublar, ya dost olublar, ya onun bir ölvi sevgisi var. Bizim qəhrəmanımıza qarşı və o öz gücü ilə, yəni dediyim kimi, öz gücü ilə olduğuna görə əvvəldən hər şey çox belə balaca abidə də olsa, böyük bir səmimiyyət, böyük bir istiliyi vardı. Oradan keçəndə insanın qəlbi belə duyğulanırdı, riqqətə gəlirdi. Hər dəfə keçəndə ona uşaqlar da artıq balacalıqdan o abidənin yanından keçəndə bilirdilər söhbət nədən gedir. Və öz gücü ilə olduğuna görə balaca və sonra böyüdücə və o günlərdə onu elə dediyim kimi 8-ci kilometrdə gördüm. Yəni xatirələri ilə bölüşür və sanki bu aradan 30 illər keçməmiş kimi o ağrı, o acı ilə onu xatırlayır. Təəssüf ki, indi bizdə kadrlar yoxdur, amma mən o əraziyə bir də gedəndə, dediyim kimi, qaldığım, valideynlərimin qaldığı evin yanındadır, onun bir şəkilini çəkərəm, çünki doğrudan diqqət cəlb eləyir. Albert Agarunovun da şəkilini qoyub ora və müxtəlif güllərlə bəziyib, müxtəlif daşlarla, əməlli başlı bir ziyarətgah səviyyəsinə gətirib çıxarıb ki, insanlar oradan keçəndən sonra bir ayaq saxlayır. Məncə orada bir bulaq da eləyib. Bulaq da var, bəli, bəli, bəli. Xatirəsinə, əziz xatirəsinə həsr edib. Nə gözəl. Hə, çox. Mütləq biz bunu tamaşaçılarımızla gələn günlərdə paylaşarıq. İndi bir məlumat var. İndi bilmirəm, bu nə qədər doğrudur. Bizə baxan tamaşaçılarımız deyəcəlir, xeyr, mən bu fikirlə razı deyiləm. Amma bilmək olmaz. Deməli, alimlər 1 milyondan çox uşağın məlumatlarını toplayıblar. Bilmirəm, icazə alıblar mı o məlumatları toplamışdan əvvəl? Bu da sual altındadır. Bunu araşdırdıqdan sonra öz nailiyyətlərinə görə ən ağıllı uşaqların doğulduğu tarixi ayları müəyyənləşdiriblər. Aha, nə maraqlı. Hə, çox maraqlıdır. Düzünü desəm, dediyim kimi, mənə 1 milyon uşağın statistikası bütün dünyada yaşayan uşaqların haqqında, uşaqlar haqqında qərar verməyə yetərmi, yoxsa yox, onu bilmirəm. Amma Amerika Birləşmiş Ştatlarında 6-15 yaş arası uşaqların məktəbdəki göstərdikləri o performansı nəzərə aldıqdan sonra belə bir maraqlı nəticələr çıxıb ortalığa. Sən demə, ən ağıllı uşaqlar hansı ayda doğula bilər səncə? Oktyabr ayında. Xeyr, yaxınlaşmışdın, amma tapa bilmədin. Sentyabr ayında. Sentyabr ayıdı. İndi bilmirəm, bu sentyabr ona görədir ki, tədris edir, dərs başlayır bir çoxlarında, hamı həmin vaxtı məktəbə gedir, bilmirəm. Amma inanmayanlar da var artıq. Qız və tərəzidir, deyəsən, bürcülərə, ikinci hissəsidir. Yox, tərəzi daha, bilmirəm, bürcülərin tarixlərini düzün desəm məndən soruşma. Amma sentyabr. Tərəzi, hə, deyirəm də. Və onu da müəyyən ediblər ki, idmanda ən uğurlu uşaqlar hansı ayda duyulur? Oktyabr ayında. Deyir, avqust ayında. Yenə də tapmadın. Demək ki, avqust ayında dünyaya gələn, ümumiləşdirsək bu məlumatı, avqust ayında dünyaya gələn uşaqlar daha çox idmanda uğur qazanır. Sentyabr ayında uğur, daha doğrusu dünyaya gələn uşaqlar sənə daha çox təhsildə. Ay, sən oktyabrla bağlı bir söhbət var orada. Oktyabrda təhsil olsun, heç nə yoxdur səni. Çox ayşəyirəm. Sevindirə bilməyəcəm. Bax, bugünkü məlumatımız bundan ibarətdir. Razılaşmaya bilərsiniz, əziz tamaşaçılar. Mən düşünürəm ki, gələn həftənin birinci gününə qədər mən bu araşdırmaları daha da dərinləşdirəcəm. Və oktyabr ayında istedadlı uşaqlarla bağlı bir məlumatla mütləq bura gələcəm və çıxışımı davam edəcəm. Mütləq, mütləq. Biz isə qısa araya keçirik və bir daha xatırladaq ki, qısa aradan sonra bugünkü günümüzlə bağlı, yəni 10 may tarixində dünyaya gələn Heydər Əliyevin 101 ili tamam olur bugün və biz bununla bağlı danışacağıq. Ona olan xalqın sevgisindən, onunla olan xatirələrdən danışacağıq. Təbii ki, qonağımızla bərabər qısa aradan sonra. Diktaban davam edir və biz bugün ümumili lider, böyük azərbaycanlı Heydər Əliyevi xatırlayacaq və onunla olan gözəl xatirələrini bizimlə bərabər şəxsşünas alim Əsmət xanım Məmmədova paylaşacaq. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Necəsiniz? Sağ olun, yaxşıyam. Sizə də salamlayıram. Xoş gördük sizi. Sizə baxan xalqımı da, millətimi də salamlayıram.
Çox sağ olun. Verilişimiz çox təzə məlumatlar götürülən bir verilişdir. Gənclər də sevir, yaşlılar da sevir. Mənim evimdə bu verilişə baxılır. Nə gözəl. İktibana baxılır. Nə gözəl. Çox sağ olun. Bizi çox sevindirdi. Bizim belə çox xoşalıqız bu gözəl gündə. Özüm də elə sizdən bir çox məlumatları götürürəm, xəbər verirəm, kurçuq atıram orada. Burada artıq təvazökarlıq elədiniz. Var olun. Çox sağ olun. Sağ olun. Və bugün onlay tarixidir. Təbii ki, biz Heydər Əliyevi xatırlayacağıq. Və onunla gözəl xatirələri sizdən yaxşı kim paylaşa bilər ki? Çünki siz canlı şahid olmuşsunuz. Çünki siz onun yanında olmuşsunuz. Və onun sizinlə təbii ki, özünə məxsus bir xatirələri var. Elə başlayaq bundan. Sualım olacaq ki, Heydər Əliyevin siyasi portretini çəksək əgər, onu necə çəkərdiniz? Kim idi Heydər Əliyev? Bilirsiniz, Heydər Əliyev kimi insanları, mən deyirəm ki, onun ölüm tarixi yoxdur, doğum tarixi var. Bu günləri də mən millətimi təbrik edirəm, gəncləri, yaşlıları, ümumiyyətlə Heydər Əliyev sevənləri təbrik edirəm ki, onun doğum tarixidir. Biz elə fikirləşək ki, bu duhanın heç ölüm tarixi yoxdur. Çünki Azərbaycanın hər bir işində Heydər Əliyevin proyekti var, Heydər Əliyevin düşüncələri var, arzuları var və onlar davam edir. Deyir, mən indi bu barədə o görüşlər siz dediniz, doğrudan da mənim 10 il millət vəkili olduğum birinci və ikinci çağırışın 8 ili Heydər Əliyev dönəminə düşüb. Ona görə biz onun hər bir iclasında, hər bir çağırışında, hər bir çıxışında, fikirlərində, düşüncələrində yaxından yanında olmuşuq. Və deyir, ona bütün bunları bir xarakterizə eləyib, ümumi şəkildə bir kitab üzərində işləyirəm. Və bu kitabda da elə bu xüsusiyyətləri deyəcəyəm. O kitabı belə başlamışam ki, deyir, müdrik bir kəlamda deyilir. Dahi insanların ömrü, onların ideyalarının ömrü ilə ölçülür. Elə bu sadə məntiqdən də yola çıxsaq, əminliklə deyə bilərik ki, ulu öndərin ömrü də elə onun bitib tükənməyən ideyaları qədər, amalları qədər sonsuz və əbədidir. Bu günə qədər davam eləyir, həmin o işlərlə, o nəqşə ilə, o planla hərəkət olunur. Bəli, bir ömürdə 100 ömür yaşamaq, tarix yaradaraq, tarixin özü olmaq, sözün əsl mənasında fenomenal şəxsiyyətin tale, alın yazısıdır ki, Heydər Əlirzəoğlu Əliyev kimi. Belə bir fikirlə mənim kitabım başlayır və sonra onlardan davam eləyirik. Həqiqətən, hər bir sahəyə dönsək, mədəniyyət olsun, musiqi olsun, idmanın inkişafı, bədən tərbiyyəsi, idman və s. inkişafı olsun, ölkənin ölkələr arasına çıxması, böyük beynəlxalq təşkilatlar tərəfindən qəbul olunması. Biz nə vaxt deyirik? Vəziyyətimiz bizim necə olduğunu hamımız siz də tarixdən oxuyursunuz, siz bizə nisbətən çox gəncsiz. Bizim yanımızda. Ancaq ki, siz də tarixi varaqlayanda görəcəksiniz ki, Azərbaycan ölkəsi itmək qarşısında qalmışdı. Bunu bərpa eləyən əlbəttə ki, Heydər Əliyevin müdrikliyi idi. Sualınızı belə deyərəm, davam eləyərəm. Kitabı qeyd elədiniz. Bu kitab nə zaman çıxacaq? İndi mən onu nəşriyyata vermişəm, redaktoruma vermişəm. Tez çıxacaq, Allah qoysa çıxdı da sizə göndərərəm. Çox sağ olun. Çünki tez çıxardı Heydər Əliyevin, yəni 100 illik yubileyində. Mən çox konferanslarda iştirak eləmişəm. Xarici konferanslarda da və s. çox məqalələrlə də iştirak eləmişəm. Ancaq məsələ odur ki, bu kitabı mən fikirləşdim ki, o Ali Baş Komandanın da, bizim o şəhid balalarımızın da, şəhid analarının və s. münasibət bildirməsəm olmaz. Ona görə kitabı iki böyük fəsildən eləyəcəyəm. Biri Heydər Əliyev xatirələrdə, ikincisi də Ali Baş Komandan, xiləskar komandan bu şəkildə alınacaq. Onun üçün biraz yubandırıram. Çox gözəl. Əsmət xanım müəllimə, Heydər Əliyevlə 2-3 kəlmə kəsən belə onu xatirələrində saxlayır, yaddaşına yazır. Yəni, bu silinməz bir xatirələrdir. Mən bunu nəyə görə söylüyorum? Mən Ulu Öndərlə deyək ki, bir diyaloğum olmaz, amma tədbirlərin birində gənclərlə bağlı. Gənclər də bilirsiniz ki, çox böyük dəstək var idi. Böyük bir Gülüstan sarayında tədbir idi və orada bütün gənclər belə labirint idi. Hər kəs onunla görüşmək istəyirdi. Mən onda çox gənc qızdım. Əlimi tutdu və soruşdu ki, adı, a, yox, diyaloq olub, adın nədir? Dedim, Kamilə, harada işləyirsən? Dedim, tezdən onun verilişində. O
əl tutmaq məqamı ki var, o göz gözə gəlmək anı ki var, o üzərindən 20 ildən də çox vaxt keçib. Amma hələ də o günə geri dönəndə hətta həyəcan gəlir, hətta belə qəribə bir hisslər yaşayırsan və hər kəs mənə zəngeli soruşurdu, necə hisslər idi, sən canı könüldə, sən onu dünya gözü ilə gördün, necə? Deyirdim, izah olunmaz bir hisslərdir, mən bunu sizə nə cümləyə yaza bilərəm, nə sözlə ifadə edə bilərəm. Amma siz çoxlarımızdan daha şanslısınız. Allah sizə bu lütfu qismət edib, sizin diyaloglarınız olub, sizin görüşləriniz olub və bu sizin xatirənizə əbədi yazılıb. O görüşlərdən, o söhbətlərdən, o səmiyyətdən bizə istəyərdik danışasınız. Siz indi, Camilə xanım, siz deyirsiniz ki, bir dəfə görüşdüm onunla. Bircə dəfə, bəlkə 10 saniyə. Qaldı xatirdə. Çünki o elə bir şəxs idi ki, göründükcə, elə bir düşündükcə əl çatmaz. Eyni zamanda o qədər sadə, o qədər səmimi, balaca uşaqla balaca uşaq olurdu, gənclə gənc olurdu, yaşlı ilə yaşlı. Çox onun özünün belə xarizmatik xüsusiyyətləri var idi ki, hər insanda yox idi. Bəlkə bu elə onun, Allahın ona lütfüdür. Mən çox fikirləşirəm ki, nəymiş o? Allahın lütfüdür. Çünki o həqiqətən görün nələrə nail oldu. Görün, elə bir, indi danışacaq da söhbətlərimizdə, elə 90 hadisələrində. Orada, bu çətin vaxtda getdi o Azərbaycan nümayəndəliyinə. Kim bura gedərdi? Özünün nasıl vaxtında? Necə o bizim səsimizi axtarırdı? Bir danadan bir səsimizi tanımırdı. Çox işləri. Elə Heydər Əliyev çox səmimi insan idi. Mən seçiləndən sonra 1996-cı ildə bizim ilk görüşümüz oldu. Əslində, o mən seçilən vaxtda mənlə görüşmək istəyirmiş. Hətta mənə Rəfail müəllim özü də xəbər yolladı. Mən də rəhmətli Hacı ilə, yoldaşımla gəldik icraya. Sonra oradan xəbər gəldi ki, Afrika ölkələrindən kimsə gəlib, yol keçir, başqa yerə gedir, Heydər Əliyevlə görüşmək istəyib, Azərbaycana dönüb. Bu, gözlənilməyən bir hadisə idi. Bir o işə girdiyi üçün deyib ki, qoy qalsın. Xanıma deyin ki, biz görüşərik. Özə demiş ki, həyat yoldaşı ilə gəlsin, görüşək. Biz gəldik. Sonra 96-cı ildə məcburu bizim köçkünlərimiz var idi Pirşağı qəsəbəsində. Orada Qızılqum sanatoriyasını, onlar ev kimi şərait bir təhər gücünə yaşayırdılar. Şükür Allaha ki, bu hadisələr oldu. Hər kəsən yerinə, yurtuna geçsin. Bax, orada görüşdə Heydər Əliyev mənə də dəvət eləmişdilər. Demək, Sabunçu Əzizbəyev rayonlarından, indi Xəzər rayonu adlanır da, oradan millət vəkili seçildiyim üçün. Elə mən onun yanında oturmuşdum. Belə gözünə işarə elədi ki, burada oturun. Bu tərəfdə də İlham müəllim də, onda Olimpiya Komitəsinin sədri idi, eyni zamanda millət vəkili idi. İlham müəllim bu tərəfdə oturmuşdu, mən bu tərəfdə oturmuşdum. Yəni, bu söhbətlərin içində, bilirsiniz, o qədər sadə bir keçid eləyir ki, söhbətə. Belə baxdı, çox yavaş-yavaş aşağıda belə oturub millət, bizim də o icra başçısı, güc tutuqdular, hamısı aşağıda oturublar. Biz belə yuxarıda bir-iki köçkün də bizim yanımızda yadıma gəlir marif atdı. Bir kişi idi, yaşlı kişi idi, Şuşa köçkünü idi. Nəysə, Ağdam, Şuşa və s. yerlərdən köçkünlər, məcburi köçkünlər var idi. Orada birdən mənə dedi ki, Hacı xanımsınız da, siz Məkkədə olmuşsunuz. Deyirəm, milli mənəvi dəyərlərə nə qədər önəm verirdi. Deyir, siz Məkkədə olmuşsunuz, deyim, bəli. Deyir, hə, bilirəm, millət vəkili seçiləndə siz belə demişsiniz ki, mən başımı aça bilməyəcəyim, çünki Haca gedəndə başımı gəlmişim, bağlamışam. Mən də deyirəm, xəbər çatdı sizə ki, ya bizim konstitusiyamızda belə bir qəti qadağa yoxdur. Necə istəyirsiniz, elə oturacaqsınız. Dedim, çox minnətdarım sizə eşitdim, elə də oturdum. Sözüm onda yox qayıtdı ki, siz o Məkkə məçidinin işini görmüşsünüz, Kəbə məçidini deyirdi, o kurşəkli Kəbəni. Siz onu görmüşsünüz, dedim, xeyr, mən görməmişəm. Ancaq mən televiziyadan, mətbuatdan gördüm ki, o xoşbəxtli, cənab prezident, sizə nəsib olub. Siz onu görmüşsünüz. Belə baxanda ona dedi ki, soruşmaq istəyirsən ki, nə var idi orada? Dedim, bəli. Dedim, bəli. Deyir ki,
İndi ola bilər ki, onun indiki vəziyyəti dəyişib. O mənə 96-da danışan, ondan qabaq getmişdilər mərkəzi ziyarətinə və içəri keçmişdilər. Hər adam keçə bilmir ora içəri. Balaca belə pləkanlar var, biraz yuxarıdadır. Orada mən gördüm ki, İlham müəllim də, o da, başqaları da, Siruz Təbrizli var idi, bir çox adamlar var idi. İndi kimlərsə keçib, deyir ki, orada dörd tərəfdə sandıqlar var. Sandıqların üstündə rəhillər, rəhil bilirsiniz nədir? Rəhil taxtadan düzəlir, belə açılır. Üstünə Quran qoyurlar. Quranı qoyub oxuyurlar ki, ələ götürülməsin orada. Ona rəhil deyilir. Ədəbiyyat muzeyimizdə də çoxdur onlardan. Deyir ki, rəhillərin üstündə açıq Quranlar var idi. Yenə də mən istəyirdim, deyim ki, yəqin ki, torpaqlarımızı çeyləcək. Deyir ki, mən orada torpaqlarımızın azad olunmasını, bu millətin öz yerinə yuvasına getməsi haqqında çox səmimi dualar etdim. Sonra da belə elədim, çox səmimi dualar etdim. Siz necə, adam necə təsirlənir Kəmalə, necə o onu deyirdi. Mən də dedim, ilahi pərvərdigar, elə bizim də dualarımızda o var ki, bu olsun. İndi Allah qoysa sonra görəcək söhbətin sonunda üçün suallarınızla ki, Amma siz danışırsınız, yəni o hətta insanın gözünün qarşısında canlanır. Səmimiyyət nə qədər dərindir? O zabitənin, o xarakterin qarşılığında bu qədər dərin səmimi. Mən də onu deyirəm də, bax, bu ancaq... Yəni, bu sualı vermək ki, maraqlıdır ki, içində nə var? Yox, özünə məxsus, özünə məxsusdur o, elə xüsusi, elə bir konsert olurdumu ki, ya... Konsert bitəndən sonra yaxınlaşmasın ya o müğənnilərə və yaxud hansı bir teatrı birlikdə izləyəndə oraya yaxınlaşıb onlarla danışıb. Onlara nə qədər stimul verirdi, nə qədər stimul verirdi ki, ölkə rəhbəri necə gəlib onları o səviyyədə görüşür onlarla. Yadıma gəlir bir dəfə biz konsertdə idik, Əlbaba oxuyurdu. Bilirsiniz, yəqin ki, Əlbaba mənim əmim oldu, Aysol. Əlbaba oxuyurdu. Mən də sevinirdim. Bu da belə heyranlıqla baxırdı. Sonra yaxınlaşdı ona. Dedi ki, Əlbaba, kimdən oxudun? Nə gözəl idi. Vətən yaxşıdır. Nə bilim, nə gözəl. Dedi ki, Seydağadan. Dedi, Seydağa kimdir? O da Maştağalıdır. Əlbaba dedi ki, mən Maştağalıyım. Dedi, bilirəm. Sən deyir, çox gözəl oxuyursan Əlbabaya, dedi. Rəhmətdir ki, Allah hissəyində qəni-qəni rəhmət eləsin. Sən deyir, çox gözəl oxuyursan, çox da yaxşı qalmışsan. Əlbaba da söz altta qalmayıb, qayıtdı ki, rəhmətdəydi, qayıtdı ki, elə siz də yaxşı qalmışsınız. Elə olmalıdır. Siz qalanda mən də qalmalıdır. Yəni, çox səmimi. O mənada, bax, onu dindiyirdi. Sonra elə bir gedib onlara bir böyük çiçək dəstələri başlayırdı. Çünki o rəhbərin onlara qiymət verməsi, özünüz bilirsiniz ki, sənətkara nə lazımdır? Alqış, kimisə onu qiymətləndirməsi və çiçək dəstələri, gül dəstələri. Sənətkar başqa şey istəmir ki. Doğrudur. Düzdür. Elə adamlar var. Mən misal üçün dünyada heç nə istəmirəm. Mən elə onu istəyirəm, dünyam, vətənim salamat olsun. Siz gördünüz, dalımca maşın göndərdiniz, gəldim. Məsələ odur. Yəni ki, heç nə gözümdə deyil. Ancaq bu arzulayırdım və vətənim də şükür Allah ona çatır. Ancaq Heydər Əliyev özü böyük nə qədər kitablar yazsalar da, mən həmişə müqayisə eləyirəm böyük ulu şəxslərlə Heydər Əliyevi. Türk dünyasının böyük şəxsiyyətləri olub. Mən şəxşünasam bilirəm. Misal üçün Farabi olub, Qazax olub, Türkdür də. Bilirsiniz, nələr yazıb? Fəlsəfədən, həkimlikdən, dildən, musiqidən, Farabinin toxunmadığı bir şey yoxdur. Əbu Əli İbn Sina olub. Dünyada ona özbəkdir. Avicenna deyiblər. Avicennanı mən bir dəfə, onun bir kitabı var idi, Əsbab-ı Hudus-əl-Huruf və Məxaric-ül-Huruf. Cəmsi 60 səhifə idi. Özü böyük alim səsin formulaşması fonetika haqqında yazmışdı. Mən bunu Leylinqradda oxuyanda xəbər tutmuşdum. Gəlib araşdırdım, doğrudan bir gözə qoydum. Hələ bir iki saat keçdi qızlar. İki saat hələ Avicenna axırdı. Avropada dedim, Avicennaya necə baxırlar. Və yaxud Şeyx Nizami və yaxud dünyanın nizamisi. Dünyanın nizamisidir. Nizaminin qiyməti hələ min illər keçəcək, hələ özünü kəşf eləməyəcəklər. Heç kəs, mən də ona 400 səhifə kitab həsr eləmişəm. Nizami yaradcılığında tədqiqlər. Filoloji tədqiqlər, yarısı ədəbiyyatdır, yarısı deyil. Ancaq heç bir şey. İndi ikinci kitabı yazıram. Çünki o bitməyəcək, o davam eləyəcək. Bax, Heydər Əliyev də Türk dünyasına bağışlanmış Atatürk kimi. Heydər Əliyev də biri bir insandır.
Əsmət xanım, o kitabı da bitirin, sizi yenə qonaq çağıracaq. İndidən söz verin ki, gələcəksiniz. Nə, hansı çağırışınıza gəlməmişsiniz. Çox sağ olun. Siz minnətdarım ki, çağırırsınız. Çox sağ olun. Biz təşəkkür edirik siz. Bu qədər işin, bu qədər yazılarım, bu qədər fəaliyyətin qarşılığında vaxtda burada gəlirsiniz. Xalqımızla danışmaq da çox vacibdir. Təşəkkür edirik. Müəllimin bir sözü olar-olara deməyə. Əslində, biz kitaba keçdiksə, kitablardan danışdıqsa, mən istəyərdim Heydər Əliyevin təhsillə bağlı atdığı addımlar, təhsillə bağlı verdiyi qərarlar, xüsusilə də qadınların, qızların təhsilinə xüsusi önəm verirdi. Bundan da danışaq, çünki o qədər düzdə ona saatlar çatmaz, amma hər bir halda sizin dilinizdən də biz istəyərdik, eşitək ki, sizin də xatirələriniz var. Sizə necə toxunub? Məhz bu qadın təhsilinə onun toxunması sizin həyatınızda nə dəyişikliklər edib? Bu haqda da danışaq. Minnətdarım, çox sağ olun. Mən elə millət vəkili olmamışdan əvvəl demək, qadın hərəkatında var idim. Lab, bilirsiniz, deyim sizə ki, Əzizə Cəfərzadə qadın komitəsində qadınların rəhbəri olanlar Əlyazmalar İnstitutunda işləyirdi. O da çox bir gözəl xanım idi, yazıçı idi, çox vətənini sevən bir xanım idi. Mənim rəfiqəm Mənzərə xanım da onunla çox yaxın idi. Onun xətti ilə biz Əzizə Cəfərzadə ilə görüşdük və mən bu qadın hərəkatına çox isti münasibət bəslədim. Gördüm ki, mənim fikirlərim orada elə bir əks olunur. Mən orada nəsə deməliyəm. Hətta o, siz tanıyırsanız, Fidan qızım indi, maşallah, böyük qızdır, akademiyada işləyir. Onu balaca olanda əlindən tutub aparırdım onu da özümün. Orada ziyalı, imanlı xanımlar, elə bir şöbəm var idi, bölməm var idi. Sonra özünüz bilirsiniz ki, Elmira xanım da orada Qadınlar Komitəsində oldu. Zəhrə xanım Quliyeva, bizim dostumuz, Allah rəhmət eləsin. Hər ikisini, hər üçünü, dördünü də, bax, düşdü yadıma. Həmsi keçib də dünyasını dəyişiblər. Ruhlar şad olsun. Bəli, amin. Bir gün, doğum günü ilə ölüm günü var da, insanın həyatı bunun arasındadır, bu çərçivədə. Allah onları rəhmət eləsin. Özümün də elə çox belə marağım var idi. Biz bir dəfə konferansa getmişdik, cənub ölkəmizə. Xəbər tutduq ki, Heydər Əliyev də o dövrdə gələcəklər ora. İnanırsınız ki, biz konferanslarımızda elə bu mövzunu qoyurduq. Bu, Azərbaycanın vəziyyəti necədir? Azərbaycanın torpaqları 88-dən başlayaraq 90-92-də Xocalı hadisəsi olub belə-belə. Sonra Heydər Əliyev bizi ilə görüşəndə orada qadınlarla. Belə bir, böyük bir oteldə iclas var idi. Biz də orada idi. Sevindi, dedi, Azərbaycan qadınları burada da gəldi, görüşdü bizi ilə. Deyir ki, siz burada nə işlər görmüsünüz? Mən hara gedirəm, deyirlər ki, Azərbaycan qadınları burada idi. Bu, bunları deyiblər. Bunları bizə başa salıblar. Yəni, kiçik bir iş. O ki, qaldı təhsilə. Mən özüm də elə, Allah qəni-qəni rəhmət eləsin, ulu öndərimizi, ondan faydalanmışam. Mən universiteti bitirəndə, 65-ci ildə, 95-65-də, 60-90-da tələbə oldum. Və 65-də bitirərkən, əlaçı olduğum üçün qırmızı diplom sonra tələb elmi cəmiyyətinin sədrizadə, orada bir neçə işlər olmuşdu. Hətta ikinci kursdan biz 4 nəfər tələbə, 2 fars, bir ərəb, bir də türk tələbələri. İkinci kursa mən də tələb elmi cəmiyyəti sədri kimi getmişdik Moskvada Qorki adına universitetə, Lomonosov adına universitetə, Qorki küçəsində. Üzr istəyirəm, orada Qorki küçəsində böyük kitabxana da var. Neysə, ora getmişdik. Yaxşı məruzəmizə görə Fidan xanımla məni həmin Lomonosov universitetindən tələbə bileti verdilər ki, haçan istəyirsiniz, burada gəlib dərslərdə otura bilərsiniz. Məruzəmizi qiymətləndirdilər. Hələ mən ikinci kursda idim. Sonra Düşənbədə, Tiflisdə, tələbə olanda. Sonra biz qaldıq orada. Qalanda mənim elmi rəhbərim dedi ki, biz farsistik də. Fars dilinin hər cəhətini araşdırıblar. Morfologiyasını, sintaksisini, leksikologiyanı, fonetikasını heç farslar özləri də araşdırmayıb. Əsmət xanım, çox çətindir ancaq ha. Mən fikirləşirəm ki, siz o fonetikanı bacara bilərsiniz, gedərsiniz. Deyirəm ki, ay rəhim əlim, bax, Ağamusa müəlliyəm getdi Moskvada xuday o dövrdə. Çox gözəl fonetistdir, Allah rəhmət eləsin. Ağamusa axındım. Deyirəm, bəs mən nəyə necəm? Burada laboratoriya yox, bir şey yox. Nəyə necəm? Ağızdan deyəcəyəm ki, bu belə də, bu belə. Deyir, indi bir kirəşək görək, nəyə necəm? Heydər Əliyev ki, demişdi ki, nə ki burada yoxdur, göndərin Rusiyada. Əsas Rusiya bizim bazamızdır. Mən Leylinqrada, Jdanov adına universitetə getdim. Həmin laboratoriya işlərimi Şerba adına böyük fonetisti dünya üzrə, Şerba,
onun demək şagirdi Lev Rafailoviç Zinderin rəhbərliyi altında eksperiment işlərini orada qoydum. Mənim müdafiə eləyəndə 31 yaşında müdafiə eləmişəm çətin bir işə. Orada Gürcü Cəmşil Gürnaşvili mənim oponentim idi, Cahangir müəllim oponentim idi, Yelinqraddan Liya Vasilyevna, Bandarka və s. insanlar. Bu da elə Heydər Əliyevin bir işi idi də. Göndərirdilər. O vaxt bizim indi öndə olan insanlarımız həmişə gedirdilər Moskvada. Lomonosov Universitetdə, Texniki Universitetdə. Elə İlham Əliyev özü, cənab prezident özü də Moskvada oxuyub, sonra davam elətdirib orada. Hətta orada dərs deyib. Beynəlxalq Universitetdə, siyasətdə dərslər deyib. Çox belə, elə bir unikal insan idi ki, harada nə var idi, onu istəyirdi ki, Azərbaycana gətirsin və Azərbaycan gəncliyi bundan səmərə götürsün özü üçün. Və bu da həyatımıza ışıq saldı da, nur saldı bu şəkildə. Getdim mən oxudum, gəldim, o sahəni, indi təvəzzəkarlıq olmasa da elmi işdir də, elədiyim işlərdir. Mənim 350-dən çox məqaləm, 20 kitabım var. Bunları mənə Allah rəhmət eləsin, müəllimlərim. Mənim ulu öndərim, Allah qəni-qəni rəhmət eləsin, yol göstərməsəydi. Bəlkə də qutarıb, hətta o vaxtlar bizim bir rektor var idi, heç baxmırdı ki, ki, harada qutarmısam. Adını çəkməyəcəm, dövrünə bilərsiniz. Məni Sabirabada göndərirdi ki, Azərbaycan dili dərsidir. Rəhmətlik müəllimlərim, Şəfai müəllim, Rəhim müəllim, hamısı Həsən Mahmudov, Allah Həsən Əlizada, qəni-qəni Allah rəhmət eləsin, dedi bilə, cibimizdən pul verib sizi burada saxlayacaq. Biz necə yəni ki, Sabirabad? Sonra yazdılar Züleyxa Hüseynova, təhsil naziri idi ona. Sonra, Allah rəhmət eləsin, Süleyman Rüstəm Ali Sovetin sədri idi. 240 səhifə mən diplom yazmışdım Farsinin fonetikasında. Onu verdi qoltuğuma, danışmışdılar müəllimlər, elmi rəhbər, kafedra müdürü. Getdim, bu Züleyxa xanım baxdı, təhsil naziri Ali Sovetdə otururdu ikinci mərtəbədə. Ay qızım, bunu sən yazmışsan. Dedim, bəs kim yazsın? Deyir, valla sənin Sabirabadda işin yoxdur. Bir dənə, deyim də adını, Mehdi Əliyevə məktub yazdı rektora. Sonra oradan Rəhim Məlimgül dedilər ki, yox, Süleyman Rüstəmin də yanına get. Bir dənə də Ali Sovet məktub qoysun üstünü ki, bu adamı çevirmək olmayacaq. Çox maraqlıdır Kemal. Oturmuşam, bir 30-a yaxın adam əlində hərəsinin bir işi də, birində papqa, birində yazı, birində kitab içəri girir. Mən də belə baxıram, balaca uşaqam da təzə qutarmışam universitetə. Belə oturub baxıram, belə eləyirəm ki, nə deyirəm? Deyir, heç nə, heç nə, heç nə. Bir 17-18 adam saydım, durdum, çıxım, getdim Məştağaya. Üç gündən sonra Rəhim müəllim zəng elədi, sən haradasın? Nə demişdim sənə? Demişdim ki, gedginə rektorun qabını. Dedim ki, Rəhim müəllim, rektor bir 20 adam, 18 adam keçdi içəri, birinə hə deməmişdi. Mən çəkindim ki, indi mənim o yazılarımı deyəcək mənə ki, təhsil nazirinə sənə kim deyib ged? Mən əmir vermişəm rektoram, universitetin rektoru. Deyirəm, ged Sabirabadda müəllim ol. Mən deyirəm, çıxdım, gəldim evə. Sənədlərimi ancaq apardım, qoydum umumi şöbəyə. İndi siz görəcəksiniz. Bir güldü, dedi ki, sən mənə ağıllı sanın. Allah rəhmət eləsin. Elə gözəl insanlar. Ruhlar şad olsun. Qısa aramız, qısa aradan sonra geri qayıdaq. Buyurun, buyurun, əlbəttə. Çox təşəkkür edin. Bir dağımızı xoş gördük, əziz tamaşaçılar. Bugün Ulu Öndər, böyük Azərbaycanlı Heydər Əliyevin əziz xatirəsini anırıq. 101 yaş günüdür. Və təbii ki, bütün söhbətlərimiz, bütün xatirələrimiz, hər biri məhz Ulu Öndərin əziz xatirəsinə əsr olunur. Sevimlimiz, əzizimiz, mən xatirələrim daha çoxdur. Ona görə daha belə canı könüldən, daha səmimiyyət qatmaq bacarığım var deyə belə müraciət edirəm sizə. Amma həm Azərbaycan xalqının, həm bütün tələbələrin, həm onu tanıyanların əzizi, sevimlisi Əsmət xanım bugün bizim qonağımızdır. Çox xoş gördük sizə Əsmət xanım müəllimə. Şəxsunasımız, əzizimiz və doğmamız. Nə yaxşı ki, bu önləri bizim təklifimizi qəbul etdiniz, bizimlə bərabərsiniz və Ulu Öndərlə bağlı xatirələrinizi bölüşürsünüz və
belə bir yola çıxmaq istərdim. Ulu Öndər belə deyirdi, Azərbaycan Gənclər Ölkəsi Gənclər Azərbaycanın gələcəyi adlandırırdı. Heç təsadüfü deyil ki, məhz gənclərimiz də bizə o böyük qələbəni yaşatdılar. Və mən elə sizin bugünkü Azərbaycan gəncləri ilə bağlı fikirlərinizi, yəni bütün bu mövzu ilə ətraflı mövqeyinizi eşitmək istərdim. Minnətdarım, Kəmərli xanım, çox sağ olun. Bəli, Ulu Öndər həmişə gənclərə də, qadınlara da, dedim də, ahıllara da, hamısına öz vətəndaşına, öz millətinə çox üstünlük verirdi. Ancaq gənclərə xüsusilə. Çünki gəncə yol göstərmək lazımdır. Biz, mən misal üçün 60 ildir universitetdəyəm, biz bu işi görürük. Tələbələrim də həmişə deyirlər ki, Əsmət xanım müəllimə, siz 50-50-yə. Ancaq bizim gördüyümüz, bizim düşündüyümüz Heydər Əliyevin düşündüyünün yanında heç nədir. O gənclərin gələcək planlarını cızırdı. Onların elm, təhsil, mədəniyyət, idman sahəsində inkişafını. Valla mən hərdən əvvəlki tələbələrimlə, sonraki tələbələri müqayisə eləyəndə, sinifə girəndə həmişə düşünürdüm ki, Allahım, səhər belə müharibə mütləqdir. Çünki bu erməni çox keyfiyyətsiz qonşudur, çox keyfiyyətsiz siyasətçidir, öz xalqını istəməyən biridir. Öz xalqını rəhbərlər, öz xalqını istəməyən. Erməni xalqı çox əziyyət çəkir, yəqin onların əlindən. Özümüz də gördük ki, o Xankəndində çıxanda bizimkilər onlara necə münasibət. Sonra onları da yalancı eləyiblər. Gedib sonra yalan danışırdılar. Bizimkiləri Gülləbaran elədilər 92-də Xocalıda. Hamısını. Bunların yemək verirdilər, su verirdilər. Gedib deyir ki, bəyə əziyyətlə göndərdilər. Demək, millət özü əyridir də, içəridən, içəridir, xisləti. Xisləti düzdür. Onu deyirəm ki, Kəmərli xanım, Aysel xanım, mən bir kirləşirdim ki, bu gənclərimiz görəsən, əvvəlkilər daha çox coşqun, necə olacaq? Ancaq o müharibə vaxtı, o müraciət olunan vaxtı, deyim sizə ki, 50 yaşından, 60 yaşından kişilərimiz də gedib müraciət elədilər. Mən bunları, faktları bilirəm ki, biz də getmək istəyirik. Ancaq o gənclər necə? Bayrağa bürünüb bayrağımıza və avtobuslara necə doluşdular. Deyə gülə oynaya. Deyə gülə gülə. Elə bir bayrama gedirdilər. Həqiqi. Dəhşətli qadrlardır. Hələ də o qadrlara baxanda. Elə bir şeydir ki, elə gənclərin də Heydər Əliyev ki, vətənini necə sevirdi, necə vətən üçün canını verirdi, həqiqi şəkildə canını da verdi. O gənclər də o ruhda, o gənclər bu qədər gözləyirmiş bunu. Bir epizod çıxım, mən evdə gəlinə dedim ki, ged iki bayraq al. Evimiz bir bu tərəfdən Mirzə Muxtar küçəsinə çıxır, buradan Mirzə Fətəli küçəsinə dedim, iki tərəfdən də balkonda bayraq asa. Gəlib Putinin elə bir söhbəti var idi, qorxurduq ki, birdən müharibəni saxlayar. Çünki o Demokul qılıncı onu fikirləşirdi ki, ən yaxın, sərhət də yaxındır, sərhət də var. Yuxarıdan, şimaldan gələr, birdən Allah eləmişə, həmişə olduqları kimi köməyə o 92-ni kim törətmişdi? Düzdür, Putinin dövründə olmamışdır. Qarbaçov zəd var idi, ancaq ki, var idi bu hadisə, fakt var idi. Gəlin, gəlin bayraqları alanda deyir ki, kişilər ağlayırdı, ay ana. Deyirəm, nə olub? Deyir ki, deyirlər ki, müharibəni saxlayacaqlar. Deyir, ay Allah, necə, biz nəyə küçəyə çıxaq, nəyə özümüzü öldürək? Necə inə ki, müharibəni saxlamaq? Şükür Allah ki, müharibə dayanmadı. Yəni, xalq onu elə istəyirdi, o gənclik elə istəyirdi. Moskvadan 24 saatə siz o vaxt, bilmirəm, baxırdınız, əsəbləşirdiniz, yoxdur. Hamı əsəbləşir. Mən oğlumla da belə dağıdırdıq özümüzü. Hətta onun rəhbəri, o proqramın rəhbəri istəyiblər ki, erməniləri də gənçliyini yüksək eləsinlər. Bizim avtobusa minən o gənçliyimizi, o ruh yüksəkliyinə minən gəncləri çəkiblər. Birdən bunu baxdı, o danışır, deyir ki, görərsiniz, mən sizin hamınızı işdən çıxardacaqım. Siz görmürsünüz ki, onun kürəyində Azərbaycan bayrağı var. Demək, operatorlar təşkil eləyiblər. Deyiblər ki, belə bir ruh yüksəyinə ermənilər də müharibəyə gedir. Ancaq ermənilər ağlaya-ağlaya gedirdilər. Bizim gənclik, o Şuşa, Allah Şuşanın alınması, Şuşanın mayın 8-də Şuşa verilmişdi. Qızlar, bizim evimizdə bir həftə biz xörək pişirmədik. Bir həftə Şuşaya matəm tutduq. Elə bilirdik ki, Şuşa var, Qarabağ var, alınacaq. Orada o var. O Şuşadan sonra. Ancaq cənab prezident, Ali Başkomandan, o Şəhidlər Xiyabanında deyəndə ki, Şuşa səni azadsan, Allah haqqı, mən belə ağlamaq tutduq. Gör, necə müraciət elədiyək. Şuşa,
Şuşa şəhəri azaddır. Yox ha, Şuşa sən azadsan insan kimi. O böyük bir şeydir. O inceliyi tutmaq lazımdır. O inceliyi prezident tutdu. Dedi Şuşa sən azadsan. Bu Şuşanın azadlığını, bu Qarabağın azadlığını xalq bizim o torpağa tapşırılan şəhidlərimiz, qazilərimiz, başda Ali Başkomandan olmaqla, onun ətrafı, Hikmət Acıyevi, başqaları, gecə gündüz gözlərinin qapaqları yatırdı prezident intervyu verəndə. Necə orada cürbəcür intervyular hazırlanırdı, neynirdi. Bu, bilirsiniz necədir? Bir yumruq kimi birləşdik. Birləşdik. Mən elə adamlar tanıyıram ki, misal üçün, heç evdə iki yorğan, iki döşək verib ki, aparım Qarabağda uşaqlar solda qalmaz. Hamı həmrəy oldu, hamı öz gücünü göstərdi həmin dönəmdə və bu bir daha göstərir ki, Heydər Əliyevin apardığı uğurlu siyasət, İlham Əliyevin davam etdirdiyi uğurlu siyasət bizim gənclərimiz bu ruh yüksəliyini verdi. Adam fikirləşirdi ki, bu balaca uşaqlar heç Qarabağı görməyiblər. Siz, bəli. Buyurun, buyurun, davam edin, buyurun. Yo, deyirəm ki, Kemalə bilir ki, mənim uşaqlarım da, qızım da, oğlum da 92-dən sonra Xocalı hadisəsindən sonra Fərid məktəbi qoyub getdi ikinci kursu. Knişkasını hələ indiyəcən almayıb. İndi keçən dəfə qızı inusa daxil olub, deyir ki, ayana, ondan soruşurlar ki, atam müharibə işlə nədir? Bəlkə o knişkanı alıb, müraciət eləyib vermirlər. 92-də ancaq bu Qarabağda hamı bilirdi ki, qrup təşkil edirlər, gediblər. Mən özüm onları Quranın altından keçirdim universitetdə. O uşaqlar getdilər. Dedim, gedin Təzəpirdə şam yandırın, Allahdan xahiş eləyin ki, gedək, kömək eləyək. Vətəndaşsız da 19 yaşı vardı. Deyir ki, ictimai transporta minə bilmirəm, metroya minə bilmirəm, ayana. Dedim, minə bilmirsən, ged oğlum. Vətən nə üçündür? Vətəni, oğlu nə üçün böyüdürük? Vətəni müdafiə eləmək üçün, ananı müdafiə eləmək üçün. Mən olum, yaxud ki, Qarabağda yaşayan anı olsun. Eyni, bir eyni gözlə görürəm. Getdi, o Fərid də neçə dəfə yazıblar onunla, o yanda, bu yanda. Yəni, belə gənclərimiz, nə yaxşı ki, qızlar, bu gənclərimiz də elədir. İndi müəyyən mənada adam bir də görürsən, onlardan xoş olmayan cavab eşi deyir, dərsi bir də gördüm, çatdırdı, çatdırmadı. Ancaq vətən onlar üçün ulu oldu. Vətəni müdafiə onlar üçün əsas məsələ oldu. Allah bütün şəhidlərimizə, torpaq uğrunda şəhid olanlar. Amin, amin. Şəhid analarına, şəhid atalarına səbir versin. Onları ərsəyə getirənlərin başı uca, bizi vətəni başı uca elədilər. Valla, yuxularımız gerçəkləşdi. Siz nə danışırsınız? Sizin xatirələriniz Heydər Əliyevlə bağlı o qədər zəngindir ki, biz səbirsizlənirik ki, bunu da soruşaq, görək burada necə olub, onu da soruşaq. Elə istəyərdim bir mədəniyyətlə bağlı, incəsənətlə bağlı. Biraz əvvəl təbii ki, verilişimizin birinci səsində danışdıq ki, Heydər Əliyevin mədəniyyətə, incəsənətə xüsusi qayğısı var idi. İnsanlarla şəxsən özü görüşürdü, musiqiçilərlə. Və mən istəyərdim, onun yenilikçi addımlarından danışaq. Heydər Əliyev mədəniyyət sahəsində, incəsənət sahəsində hansı yenilikçi addımlar atıb ki, dövrün həmin o dövrdə, həmin o zamanda digərlər tərəfindən çox maraqla qarşılanır və bugün də onun çox uğurlu bir davamı davam edir. Çox gözəl. Deyir ki, mədəniyyət elə sənin qapından, evindən əcələr. Bəli, şəhərimizin Heydər Əliyev dövründə yenidən qurulması, bu elə mədəniyyət nümunəsi idi. Necə qurulurdu? Sonra o incəsənətə musiqiyə gələndə dedim, Fidan bacıları, Qasımova bacıları, konsertdə olmuşam, onlarla necə gödəyib danışır. Sən maşallah nə gözəl oxudun. Müslüm Maqamayeva onun münasibəti, Rəşid Beybutova münasibəti, onun musiqi dinləməsi, özünün musiqi oxuması. Heydər Əliyev bilirsiniz necə idi? Mən tərcümə mətinləri kitabı hazırlamışam, orada Azərbaycan dili. Azərbaycan dili haqqında yazmışam, Heydər Əliyev. Tək dil, dil böyük mədəniyyətdir. O xalqın dili yoxdursa, o xalqı yoxdur. Fikir verirsiniz, yazısı olmayan, məktəbi olmayan xalqlar asimilyasiya olunur, gedirlər. Dil böyük bir şeydir. Universitetin 60 illiyinə, cavan mən müəllimə idim, orada Heydər Əliyev Azərbaycan dilində danışdı. Sovetin o tufan qopardığı vaxtında Azərbaycan dilində danışdı. Hamı belə heyrətlənmişdi. Və yaxud Gülüstan sarayında tədbirdə görüşür o Səməd Vurğunun gözəl Azərbaycan şeiri ki, möhürünü vurub, onu deyir və ağlayır, qəhərlənir, qəhərini boğur və biz hamımız orada oturmuşduq, hamımız başladıq o şeiri deməyə. Xalq, çünki o şeir doğrudan xalqın şeiridir.
şeirə, incəsənətə, mədəniyyətə, hər şeyə onun baxışı tamamilə başqa idi. Çox bir yaxşı bir şey də yadımda qalıb. Demək, 2001-ci il martın 7-si 8 mart Qadınlar Bayramı münasibəti ilə o vaxt ki Respublika Sarayı indi Heydər Əliyev Sarayında yenə də Heydər Əliyev bilirsiniz orada rəhbərlərin 9-cu sırada otururlar. Orada oturanda biz də o sıradaydıq. Belə gələndə yerinə oturmamış mənə dedi: "Hacı xanım bura gəlin, mənə Hacı xanım deputat deyərdi." Hacı xanım deputat. Hacı xanım bura gəlin, mən gəldim, oturdum. Yavaş-yavaş konsertə mane olmadan xısın-xısın belə danışır, soruşur, oralarda nə var, nə yox. Mən də yavaş-yavaş cavab verirəm. Doğrudan qızlar, Kəmalə xanım, Aysel xanım, orada mən bir də gördüm ki, bu insan, adam baxır elə bil ki, bir dağdır. Ancaq bu danışıqlara elə gözəl keçid eləyir. Elə gözəl, elə bil ki, sənin nə bilim, bir dostundur, sirdaşındır, o şəkildə daxil ola bilir insanın ayrısına, fikrinə. Mənə deyir ki, orada gənclər neynir, belə-belə danışdı. Dedim, yaxşıdırlar, pis deyirlər. Sonra qayıtdı, çox söhbətdən sonra yerləri soruşdu, vəziyyəti soruşdu. Qayıtdı ki, bir millət vəkili kimi məndən nə istəyərdiniz? Mən belə baxdım ona, dedim ki, istəyərdim. Fotoları da göstərilir. Siz danışdıqca fotoları da göstərilir. Dedim ki, bu açılışa gəlib. Açılışda var, onu qəşəng deyəcəyim. Dedi ki, şeydir, belə baxdı mənə gülümsündü. Hə, dedim ona ki, istəyərdim ki, bir gözəl kompleks, idman kompleksi orada tikilsin, inşa edilsin və oradakı gənclər gəlsinlər, sağlamlıqlarını bərpa eləsinlər, lap şahmat klubu da olsun, hər şey. Belə deyəndə qayıtdı ki, belə gülümsündü, dedi ki, şəxsiyyətinizlə bir şey istəməyəcəyinizi bilirdim. Mən belə baxandı ona, dedi ki, mən sizi tanıyıram. Siz millət vəkili seçiləndən sonra orada Hacağa Abbasabadına klubda, necə deyirəm, məlumatlı insandır. Hər bir insan haqqında məlumat toplayırmış, ya soruşurmuş. Deyir, siz orada oturursunuz, şənbə bazar günləri millət vəkilinə görüşürsünüz. Sonra bunları bilirəm. Belə danışdı xeyli, daha indi yeri deyil. Və dedi ki, ancaq o kompleksin tikilməyinə qalanda mən deyərəm İlhama, yəni ki, cənab prezidenti nəzərdə tuturdu. Gələrlər, yeri razılaşdırarsız harada. Səhəri günü mənə zəng olundu İlham müəllim tərəfindən. Dedim ki, mən evdəyəm, dərsim yoxdur, bugün evdəyəm, görüşərik. Gəldilər, mən icraya da dedim ki, bax, İlham müəllim gələcək, nə inəyəcək, nə isə. Biraz baxın da Kəndəzədə. Nə isə sözüm onda yox. Bunlar gəldilər. Əvvəl o maşadan tanıyırsa çıxacaq da, o psixbalinistan yeri ki pozulmuşdu orada. Mən soruşdum ki, İlham əlim, onda həm də Olimpiya Komitəsinin sədriydi də, özü bilirdi, dedim, neçə metr olacaq hündürlüyü? Dedi, 14-15 metr. Dedim, burada görürsünüz, adamların evləri var. Bəlkə girəcək vardı ya, orada girəcək də olsa. Siz dediniz. Çünki Heydər Əliyev demiş ki, danışarsınız yerlə, çünki mən tanıyıram da oranı. Əlbəttə. Sağ ol. Dedim, orada olsa Pirşağı da, Zabrat da, başqa kəndilər də. Hər kəs uşaqlar yararlana biləcək. Maştağı da, sonra Bilgəlisi, Nardaranı, başqa kəndilər də. Çox yaxşı, çox yaxşı gəldilər. Deyirəm, onların mənəvi dəyərlərinə bax. İndi İlham müəllim, düşdük maşınla. Mən də öz maşınımlandım, onlar da öz maşınlarına düşdük. Gəldik o yerə, mənə belə dedi ki, Əsmət xan müəllimə, bu yer kimin yeridir, halallığı kimdədir? Baxırsınız, indi necə? Bir kimsə də, keçən dəfə rəhmətə gedən birinin indi imperiyasından danışırlar, nədən danışır, sözü bunda yox. Yəni, ondan demək istəyirəm ki, görün necə, bax, halallığı soruşdu bu halallığı. Dedim ki, bu safxozun yerləri olub, akreditə olunmayıb bu yerlər, mən öyrənmişəm. Deyəm, onda yaxşı, dedim, hökumətin yeridir, cəmata verilməyib. Bu yeri seçdik, sonra mən bir işlə əlaqədar Moskvada oldum, o kişi yollama xəstəliyi ilə, münasibəti ilə. Çıxdım, getdim, tikildik, qayıtdıq,
o kompleksin açılışına Heydər Əliyev özü gəldi. Bütün yuxarıdan nazirliklər, deputatlar gəldi, bütün millət də yığılmışdı, məktəblər, çox gözəl. Orada elə bir şəkillər var idi, bu keçdi. Bax, burada... Burada, aha, siz deyir ki, burada mən sizə bir söhbət eləyəcəm. Ay, sağ ol. Həm, burada Əli ilə ki, belə eləyir. Aha. Orada Heydər Əliyev Əli ilə, bax, bundan o birisi bir kadrda belə eləyir. Burada elə danışır, deyir, mənə çox xoşunuza gəlir, deyirəm ki, bəzəkli gəlin kimidir. Məndən soruşur, deyirəm ki, çox sağ olun, bəzəkli gəlin kimidir. Əli ilə belə eləyir, deyir ki, bir deputat təklif verdi. Bu şəkil, hə? Bir deputat... Aha, aha, bu şəkil, baxın. Aha, deyir aha. ki, bir deputat təklif verdi, bir deputat tikdi. A, onu deyir. İlham Əliyev də onu gəlib tikdilər, 6 ayın içində. Sonra biz qayıtdıq, açılışı oldu. Açılışında çıxış eləyəndə, orada vardı, burada yazmışam, kitabda da yazmışam, daha indi vaxtınızı almayayım, burada var idi, gətirmişdim. Deyir ki, mən Maşdağa cəmaatını çox istəyirəm, Sabunçu cəmaatını çox istəyirəm. Çünki 84-cü ildə məni Sabunçu rayonu, Maşdağa cəmaatı mənə səs verib. Çox yerdən deyir, mənə təkliflər olmuşdu ki, mənim namizədliyim o yerlərdən seçilsin. Mən Sabunçu rayonuna üstünlük verdim. Hı -hı. Və Maşdağalılar mənim seçicilərim olubdur. Sonra deyir ki, Maşdağanın deputatı, day demədi ki, 17 sayılı dedi, Maşdağanın deputatı. Hörmətli Əsmət xanım mənə dedi ki, bir idman kompleksi tikilsin. Baxın, görürsünüz, tikildi, nə gözəl saraydır. Ki, onun açılışında oldu. Gedə-gedə mənim şəkillərim çoxdur. Allah qoysa kitabda veriləcək, verəcəyim sizə. Orada mən izah eləyirəm. Deyirəm ki, burada baseyində eləmək olar. Burada əlimlə belə danışıram. Çox da özünün də insanların da çox xoşuna gəldi. O kompleks sonra başqa yerlərdə yadıma gəlir ki, Lənkəranda, Naxçıvanda, hər yerdə olanda deyirdi ki, Maşdağa idman kompleksi birincidir. Ondan sonra açılıb olar. Elə deyirdi. Ulu Öndər elə deyirdi, Allah rəhmət eləsin. Onun elə orada da doğrudan çox, bilirsiniz, o mən indi... Sabiq millət vəkili olum, fərqi yoxdur. Mən vətəndaşam, mən Bakı Dövlət Universitetində 60 ildir müəllimiyəm. Mən ora keçəndə mən ağlamaq tutur. Bu, Heydər Əliyevin abidəsidir. Bu, İlham Əliyevin yaratdığı bir yerdir. Bu, necə olur ki, o gündədir? Qamışın içində, nə, orada bilirsiniz, necə şeylər keçirilir? Yarışlar, yarışlar olub, tədbirlər olub, başqa yerlərdən də gəlib keçiriblər. Niyə elə olsun? Orada zəhmət çəkilib. O nə deməkdir? Hər halda onun da öhdəsindən gəlinəcək. Məncə, bu məsələ də diqqətə alınacaq. Keçən dəfə də bir yerdə demişdim mən bunu. Bəli, yazmışdım. Düz eləyirsiniz, həmişə deyin. Bəli. Həmişə sözünüzü bir deyin. Əsmət xanım müəllimə, biz yavaş-yavaş verilişimizin, belə də bir var hələ vaxtımız, amma yavaş-yavaş sonuna yaxınlaşırıq. Və mən belə bir sualım var sizə. Buyurun. Bugün Heydər Əliyevdən nə soruşardınız? Allah, həmişə də demişəm. Demək, o 44 günlük bizim müharibə dövründə, mənim əlimdə həmişə kitab olur, kompüterda gecə saat 3-4-ə qədər otururam. Demək, hələ bir kənd alındı, böyük bir albom qoymuşdum, yazırdım alındı, sonra da təbrik göndərirdim. Yəni, imkan daxilində deyirdi ki, radioda zatda təbrik göndərirdim əskərlərimizə. Ay, elə alındı, alındı. Oktyabrın 4-ü gəldi, oğlumun yaşı idi, su qovuşan və s. də alındı. Da evdə bir bayram oldu. Heydər Əliyevə mən deyərdim, cənab prezidentin dediyini deyərdim. Deyərdim, necə ki, o getdi, raport verdi. Çünki o nigaran getdi. O torpaqlardan nigaran getdi. Çünki elə 96-cı ildə o məcburi köçkünlərlə görüşəndə deyirdi, sizin dərdiniz mənim dərdimdir. Elə vaxt olur ki, siz bəlkə yatırsınız, mən gecə də yatmıram, o dərdi çəkirəm. O, onun dərdi idi, o dərdlə getdi. Bəlkə də hələ yaşayardı, bəlkə də bu naxələf qonşular, nə bilim, o birisi biraz böyük dövlət, bizi bugünə salmasaydı, sonra özümüzün də içərimizdən də nələr-nələr, bəlkə də yaşayardı, bir neçə ildə yaşayardı. Mən, necə ki, İlham Əliyev gəlib onun abidəsi qarşısında dedi ki, Qarabağ torpağı azaddır, Qarabağ Azərbaycandır, raportu verir Ali Baş Komandan İlham Əliyev. Mən onu təbrik eləyərdim, əlini sıxardım. Deyərdim ki, gözünüz aydın olsun, Məkkədə elədiyiniz o arzular yerinə getdi. Xalqımız, gənclərimiz, oğlunuz bu dövləti əlinə
əmanət verdiyiniz oğlumuzu. Bak, burada da çox bir dənə qısa yadımda bir söz var. 2003-cü ildə İlham Əliyev seçiləndə parlament dövründə mən özüm düşündüm ki, mən Bakı deputatı kimi, Bakı tərəfindən seçilmiş deputat kimi, mən Bakı qəsəbələrində danışacağım, İlham Əliyevi tanıdacağım ki, İlham Əliyev kimdir? Nə deyirdim? Misal üçün, gəlib Binəqədidə, Binəqədi mənim rayonum deyil, uzaq bir rayondur. Hamısı danışır, mən gəlirdim axşam deyirəm, axşamınız xeyir millət. Hamısı deyirdi, görünən, axşamınız xeyir Həzxan. Deyirdim, mən sizə bir söz deyəcəm, bir tövsiyə deyəcəyəm. 60 il, 40 ildir, o vaxt 40 il idi. Bakı Dövlət Universitetinin müəllimiyəm. Mən bilirəm ki, qiyabici tələbə ilə əyanı tələbənin fərqi nədir? Biz hamımız, Ulu Öndərin, Heydər Əliyevin, sizlər də, bizlər də, hər kəs qiyabici tələbələriyik. İlham Əliyev onun əyanı tələbəsidir. Gəlin İlham Əliyevə səs verək, görək bu əyanı tələbəmiz bizim görək onun ideyalarını necə yerinə yetirəcək. Bax, indi 2023-cü ildə həmin o seçkidə bizim o koalisiya, qadın koalisiyamız var idi. 9 qadın təşkilatı, mənim də kamillik təşkilatım birləşdik orada. Təranə xanım Kərimova rəhbər kimi, koalisiyanın rəhbəri kimi böyük musiqi teatrının binasında böyük bir forum keçirildi. 9-a səs verdilər. Biz o seçkidə elə fəal olduq. Mən özüm də, balalarım da, ətrafım da, Kamilli Cəmiyyətinin üzvləri də. Misal üçün, Fərid Məlikovlə Fidan Nəsirova 64 seçki məntəqəsini gəzmişdilər seçki qutarana qədər. Əzbəyib də oradan Xəzər rayonundan başlayıb, Suraxanı rayonu, nə biləyim, Qaraçıxır, Sabunçu, o birisi, bu birisi Bakıya qədər gəlmişdilər. Yəni, demək istəyirəm ki, biz hamımız vətəndaşıq sizdə. Həm vətəndaşıq, həm əskərik lazım olanda. Böyük bir əskərik. Orada fərqi yoxdur. Yaşlıyamsa, cavanamsa, cavan olanda da elə bu yolu tutmuşuq, ailədən də bunu görmüşük. Bu şəkildə. Allah sizi var eləsin. Minnətdarım sizə. Mən sonda bir balaca bir sualım da var. İstəyərdim onu da qısa da olsa cavablandıraq. Mən bütün danışıqların hamısını biz dinlədik, çox gözəl xatələrimizi paylaşdıq. Necə düşünürsünüz? Bugünkü Azərbaycan, Heydər Əliyevin görmək istədiyi Azərbaycan səviyyəsində gəlib çata bilibmi? Əlbəttə, burada mən bir ah çəkdim. Burada bilirsiniz necədir? Fikir verin, dövlət, hökumət nə bacarır eləyir? Heydər Əliyevin vaxtında da belə idi. Ancaq insanların bir qədər sosial vəziyyətə diqqət yetirmək lazımdır. Məmurlar elə bir planlar işləyib, elə bir şeylər eləməlidirlər ki, belə bir, indi bax, bizim Qarabağımız da azaddır. Qarabağda bir quruculuq gedir. Bir quruculuq inşallah. Görəcəksiniz necəsə, torpağı qara günə qoymuşdular da, özünüz gördünüz. Siz bir prezidentin, cənab prezidentin siyasətinə bax, bir-bir aparıb onları göstərirdi ki, ay millət, ay dünya, ay Fransa, ay Macron, bu baxkinlə, görgünlə neyiniyib torpağı? Ələ gələn satılmalı şeylərin hamısını satıb, bir dənə köhnə daşlar qalıb. Təsəvvür edirsiniz, mən onu demək istəyirəm ki, indi bizim dönmək lazımdır. Sosial vəziyyətdə insanların vəziyyəti, inşallah, pensiya və s. bir qədər də ona dönməlidirlər ki, bunu da İlham Əliyevin, cənab prezidentin məmurları eləməlidirlər. Məmurların vəzifəsidir bu. Cənab prezident xariclə danışsın, ölkə ilə danışsın. O qədər onun işləri var ki, o qədər işi var ki. Mən çox istəyərəm bir oyla görüşüm. Ancaq o görüşmək, bilirsiniz, özümə rəva bilmirəm, ona rəva bilmirəm ki, o vaxtını mənə sərf eləsin. Təsəvvür eləyirsiniz. Ancaq bu, hər kəsə məmur. Mən bir vətəndaşım, öz cəhbəmdə. Siz bir vətəndaşsınız, öz cəhbənizdə. Əsmət xanım, əslində ən böyük problemimiz, ən böyük dərdimiz, ən böyük qara buludumuz başımızın üzərindən götürülüb. Şükür. Bundan sonra baş verənlər hamısı öz axarı ilə, öz gözəlliyi ilə gedəcək. Əlbəttə. Çox təşəkkür edirik sizə. Əlbəttə. Əlbəttə başqa bir ola da bilməz. O bilirsin necə oldu, Kəmalə, bax, adam gecə yatanda dua eləyirdi, düşünürdü. Bu, bilirsin, yuxumuza gəlməzdi ki, Allahın bir lütfu oldu, bizim xalqımızın, prezidentimizin, onun ətrafında olan kömək eləyənlərin.
Və o şəhid verən ulu analarım, bəli, ulu öndərimizin siyasəti, bəli, yazdıqları, söylədikləri, tapşırıqları, bəli, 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 həyata keçməsi, zəncirvari və təbii bir yolla ona görə sonda mən belə deyərdim ki, ruhun şaddır ulu öndər. Gözün arxada qalmasın. Çox sağ olun. Çox sağ olun. Buyurun. Çox sağ olun. Çox sağ olun. Biz bugün bütün Türk dünyasının iftixarı, dünya şöhrətli müdrik siyasi şəxsiyyət və görkəmli dövlət xadimi Heydər Əliyevi andıq və biz onun haqqında, onun xatirələri haqqında bir daha xatırladıq. Təbii ki, bütün bu xatirələri bizə ən gözəl kim deyə bilərdi? Bütün bunların şahidi olan, onun haqqında yazmağa haqqı olan, onun haqqında danışmağa haqqı olan şəxsşünas alim Əsmət xanım Məmmədova ilə biz. Çox sağ olun. Bunları söhbət elədik. Var olun. Çox sağ olun. Təşəkkür edirik dəyərli xatirələriniz üçün. Sizə uğurlar. Çox biz sizə arzu edirik ki, sizin hafizəniz hər zaman belə güclü olsun. Ki bu xatirələri hər zaman nəsildən nəslə ötürə biləsiniz. İnşallah, onu elə yazıram ki, bir də gördün ki, naxələf çıxdı. Ancaq ki, inşallah ki, çıxmaz. Təki canınız sağ olsun. Şükür. Ki bu xatirələri digər nəsillərə də ötürə biləsiniz. Çox sağ olun, təşəkkür edirəm. Mən özüm hərdən keçmiş şeirləri təkrar eləyirəm ki, yadımdan çıxmasın, hafizəmi də itiləyirəm. Çox əla hafizəniz var və çox sağ olun ki, bu gün də bizlə bərabər olun. Sizinlə çox şad oldum. Təşəkkür eləyirəm sizin qrupa, çəkiliş qrupuna, o tərəfdə oturanların hamısına. Millətimə də təşəkkür eləyirəm, uğur diləyirəm. İnşallah gözəl günlərimiz hələ öndədir. Çox sağ olun. Bu nədir ki, gözəl günlər hələ öndədir. Çox sağ olun. Biz də qısa araya ayrılırıq, daha sonra yenidən buradayıq. Çox sağ olun. Diktaban davam edir. Bizim daimi tamaşaçılarımız artıq bilirlər biz bugün nədən söhbət edirik, nədən danışırıq, mövzumuz nədir və günümüzün sualı nədir. Bunu da artıq bilirsiniz. Bəlkə də aranızda artıq çoxları səs verib də, amma əgər səs verməmişsiniz də, hələ də fikirləşirsinizsə, o zaman sualı təkrarlayaq. Azərbaycana gələn turist haranı mütləq görməlidir? Bugünkü sualımız Azərbaycan haqqındadır. İndi gəlin baxaq görək səs vermədə. Necədir vəziyyət? 38% içəri şəhərdir, 36% istənilən bölgəni. Naxçıvan 4%. Məncə, Naxçıvana qarşı çox böyük haqsızlıqdır. Haqsızlıqdır, amma bu həm də ona görə ola bilər ki, ora təyyarə ilə getmək, gəlmək, bir qədər yol məsələsinə görə düşünə bilərlər ki, yəqin ki, çətindir, amma heç çətin deyil. Xeyr. Artıq təyyarə biletinə rahatlıqla səhər gedirsən. Oranın istər yayı, istər qışı, istər ziyarətgahları, istər onun qış kurortları, nə bilim, Duzdağ və oradakı müalicəvi əhəmiyyəti kəsb edən kurortları dünyaya dəyərdir. Özdə Naxçıvan o qədər Azərbaycanın bütün bölgələri. Naxçıvan elə bil ki, güşə-güşədir. Sən batabat gedib bir başqa görünüş görürsən. Bəli. Sən sağa dönürsən, tamamilə başqa bir görüntü görürsən. Bəli. Yəni, fantastik bir məmləkətdir, fantastik bir məkandır. Odur ki, hələ ki, verişimizin sonuna vaxt var. Fikrinizi bir qədər də cəmləşdirin, görək Azərbaycanın hansı yerinə turisti mütləq aparmaq lazımdır. Amma daha çox içəri şəhər deyilir, haqlı olaraq da, çünki tam mərkəzdədir, ən qədim, ən səmimi bəlkə də abidəmizdir. Düzdür. Doğrudan da insan ora gedəndə istəyir, mən turist deyirəm, amma mən özümü pis hiss edəndə, özümdə bir narahatçılıq hiss edəndə, ümumiyyətlə, mənim üçün içəri şəhər sanki bir şəxsdir, şəxsiyyətdir. Mən onun üçün darıxıram. Mən orada gedib oyuna söhbət eləmək istəyirəm. Mən o ağacları belə tumarlamaq istəyirəm. Sanki onlar da mənə nəsə deyirlər. Yəni, içəri şəhərin doğrudan da özünün elə dərin bir səmimi abı havası var ki. Və həm də doğrudan da dərindir. Yəni, biz daha çox gedəndə ətrafında gəzişirik. Mən də onun ara küçələrini gəzişmək çox sevirəm. Mən də olan baş küçələrini çox dəlicəsinə çox sevirəm. Necə sakit, necə hüzur var orada. Hüzur var. Fantastik bir hisslər insan keçirdir və baxmayaraq ki, sən bu şəhərin adamısan, sən bu şəhərin sakinisən, amma sən hər dəfə içəri şəhərdə gedib, sanki içəri şəhərdə yeni bir söz eşidirsən, yeni bir nəfəs hiss edirsən. Eynən və hamı da sanki bir-birini, sanki yox, məncə elədir, hamı bir-birini orada tanıyır, hamı bir-birindən çox gözəl münasibətdədir. Yəni, bir neçə gün bundan əvvəl içəri şəhərdə orada yaşayanların birinin ortaq məhəlləsinə girmək kimi bir şansım oldu. Orada haradan görə bilmirik. Gəl orada kimizi
arkadaşın olsun. Ben girdim dedim, ay Allah necə gözəldi. Baxırsan köhnə filmlərdə gördüyümüz kimi bir oradan çıx dedim. Bir stəkan su içə bilərəm. O nə sözdür kızım, əlbəttə. Sonra o dəqiqə getdi, su gətirdi, oturduq bir söhbət elədi. Çox səmimi abahava, özünün hava var orada. Başqa bir abahavası var, başqa bir. Oran pişikləri. Eynən bəli. Yəni bir heyvan sevgisinə içəri şəhər qədər diqqət ayıram mən, bəlkə başqa bir yer görməmişəm yəni. O qədər pişik və bunların hamısını yemləyirlər, dərmanlayırlar, sularını verirlər, baxımlarına baxırlar. Yəni dəhşətdir də, elə bilirsən ki, bilmirəm hansı bir yerə düşürsən ki, pişik sevərlərin bir məmləkətidir elə bil. Gəlin elə bəlkə turistlərlə bağlı bir video var. Əslində, bu turistlərlə bağlı deyil. Turistlər bir yerdən başqa yerə gedərkən nədən istifadə edirlər daha çox? Təyyarədən. Təyyarəyə minmək üçün hara gedirik? Havalimanına. Havalimanında bizim başımıza gələ biləcək ən qorxulu hadisələrdən biri haqqında istəyərdik göstərək. Düzdür, mən bu videonu görəndə bir qədər təəccübləndim ki, necə uşağı nəzarətsiz buraxmaq olar. Deməli, hadisə necə baş verir? Dəhşətli hadisədir. Ancaq kamera görüntülərini görürük. Çox güman ki, valideynlərin başı qarışıb orada haradasa və uşaq həmin bu çamadanları aparan... Bəlkə əvvəldən bir də göstərsinlər. Əvvələ bir də qayda. Əvvələ çünki lap əvvəl kadra. Oradan necə uşaq, oradan necə gözdən yayınır. Gözdən yayınır. Baba, keçdi. Keçdi və çamadanlar bu, deməli... kəmər vasitəsilə hərəkət edərək təyyarənin içərisində doğru yol alırlar. Uşaq da öz üçün orada rahat gedir. Görünür ki, onu artıq görüblər ki, uşaq yoxdur, harada ola bilər, kameralara baxıblar ki, bəs uşaq həmin bu çamadanların getdiyi yolun üstündədir. Mən səhər baxanda belə ürəyim sıxılmağa başladı. Mən o qədər həyəcanla videonun axırını izləyirdim ki, orada bir yer var. Və ikiyə haçalanır yol. Yol ikiyə haçalanır və uşaq keçdi bu tərəfə. Mənim ürəyim parça-parça oldu. Mən dedim, uşaq necə salamat qaldı orada. Tez təbii ki, gəliblər və uşağı həmin yerdən götürüblər. Ümid edirik ki, uşaq salamatdır. Amma bilinmir hansı ölkədə baş verib, yox. Bilinmədi. Türklərə bənziyir bu oğlan, amma birinci qaçan oğlan Asiya ölkəsində. Uşaq özü də elə belə Asiya ölkələrinin vətəndaşına oxşuyur. Yəni, sözümüzün canı oldu ki, həqiqətən də harası gedəndə uşağı nəzarətsiz buraxanda nəticəsi bax belə ola bilər. Bu da variantlardan biridir. Odur ki, körpə balaca uşaqları diqqətdən kənar qoymayaq. Nə qədər ehtiyatlı olursan olsun, iş düşəndə düşür, amma doğrudan da ehtiyat iqidin yaraşığıdır. Adamın ağlına gəlməyən başına gələ bilər. Gəlməyən hadisələr insanın başına gələ bilir. Doğrudur. Sonra nə var burada sosial mediada? Nə var burada? Hə, burada belə qəribə qapının... Hə, o da bir yenilikçi bir ixtiradır. Mən onu görəndə dedim... Mən dedim, nə gözəl ixtiraymış bu. Elon Musk bu ixtira niyə? Geçsin, dincəlsin. O cür alimlərin, o cür dünya səviyyəli insanların ağlına gəlməyib. Gedirlər, nə bilim, ixtiralar, ixtira dalınca. Amma görün, bir daha bu videonu göstərin. İxtiraya bir baxın. Yəni, bir qapını bağlayırsan və bir qapının nəyinsə başlığıdır da, hansı bir qabın bağladın. O, məncə su qabının başlığıdır da, yəni bildiyimiz su qabı. Kanistr. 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 Bu qədər bəsit. Özü də maraqlısı bir sənədir. Elə bil, ornament dəridə o qapının tarixi yaddaşına da uyur. Belə göy rəngin axı özündə bir şey var. Mən ümumiyyətlə göy rəng qapıları filan çox sevirəm. Pəncərlərin qıraqlarını. Qapının özü... Mən birinci elə bildim ki, nəsə mistik bir şeydir. Olur ya belə Çinlilərdə filan, belə filmlərdə də olur ya belə, nə bilim, açar yerləri, oradan ot çıxır, buradan su. Dedim, yəqin nəsə elə bir şeydir. İkinci, üçüncü və baxanda başa düşdüm ki, bu sadəcə olaraq bir kanistrdir. Bəli, bir insanın düşünüb, çox da bəlkə də düşünmədiyi gözünün qarşısında olan bir əşyadan belə bir sənət əsəri gətirib, dağa gətirməsidir. Sonra Səlahəddin Halil yazır ki, çox adam həqiqəti deyil, istədiyinin həqiqət olmasını istəyir. Aha, həqiqəti deyil, istədiyinin həqiqət olmasını istəyir. Təbii, bəs ona görə arzular var da, yox. Biz nəyisə arzu edirik və o bizim istədiyimizdir. Və o istədiyimizin də həqiqət olmasını, yəni reallaşmasını istəyirik. Əgər mən düzgün anladımsa, əlbəttə ona çalışırıq. Yox, qama. Çox adam həqiqəti deyil, istədiyin həqiqət olmasını istədiyinin. Hə də heç kim həqiqəti eşitmək istəmir axı.
Yəni kiməsə sözün düzün deyəndə onu bəyənmir. O istəyir ki öz istədiyi sözü sona deyəsən. Bu anlama gəlir. Düz başa düşdüm mən sizi. Görsən sən söz aspektindən yanaşdın bu statusa. Mən isə arzuların reallaşması aspektindən yanaşdım ki insanlar arzuluyurlar, istəyirlər nə isə və onun həqiqət olmasını, yəni reallaşmasını istəyirlər. Bu da normaldır. Amma sənin dediyin aspektdə isə, yox mən sənin dediyinə razılaşmıram, sən mənim istədiyim, mənim həqiqətimi dinlə. Mən məsəl üçün daha çox xoşlayıram ki, mənə elə mənim ürəyimdən keçən desinlər. Yəni mən özüm öz həqiqətimi bilirəmsə, bilirəm də. Qıraqdan onun söylənməsi o qədər də vacib deyil. Mən biraz fikrim qalmışdı başqa şeydə, başqa xəbəri axtarırdım deyə biraz yayındım buralardan. Bir qədər mənası iki başlı olan bir statusdur sanki. Baxır hansı aspektdən yanaşırsınız bu yazıya? Odur ki, yəni fikirlər fərqli və müxtəlif ola bilər. Necə ki, kamilə mənim fikirlərim fərqli oldu. Daha sonra, Bəxtiyar Çələbi isə yazır ki, ən çətin düzələn şey zihniyyətin yoxsulluğudur. Heç nəyinə düzəlmir. Zihniyyətin yoxsulluğu, ümumiyyətlə, insan əgər zihniyyət baxımından, özünü qəbul etmə, hadisələrə yanaşma, ümumiyyətlə, şəxsiyyət baxımından zəifdirsə, formalaşmayıbsa, onu düzətmək üçün mənə elə gəlir ki, heç bir kitab kömək eləyə bilməz. Gəncə eləyər. Razı deyiləm. Yox, burada da razılaşmadıq. Razı deyiləm, yox. Heç razı deyiləm. Mən fərqli yanaşıram, çünki insan özü-özünü əgər tam müəyyən bir yaşa qədər formalaşdırmayıbsa, təbii ki, ondan əlini üzmək o da düzgün deyil, heç vaxt heç nədən əl üzmək lazım deyil. Amma əgər nəsə düzəlmirsə, artıq boş buraxmaq lazımdır, demək ki, belə olmalıdır. Amma əgər bir insanın zihniyyəti zəifdirsə, dediyim kimi də, yəni düzdür, zihniyyət məsələsini bir qədər gərək aydınlaşdıraq. Əlbəttə, çox bir cümlə ilə o klişə kimi alınır. Elə bir ki, sən möhür vurursan və onunla da bitir, şahələrə açılmır deyə orada bu biraz, ona görə də mövzu mübahisəli alınır. Özüm deyirəm, özüm də düşünürəm ki, axı niyə elə bir şeylər var ki, onu düzətmək, onu yenidən bərpa etmək mümkündür. Bunu çox ümumiləşdirmək də düzgün deyil, axı zihniyyətin yoxsulluğu heç nəyə düzəlmir. Ümumiyyətlə, mən, bilsən, öz ruhum ki elə deyil, mən heç vaxt kəskin şəkildə topluma mı deyim, insana mı deyim, deyim, zehniyyətinin, nə bilim, yoxsulluğun deyə bilmərəm və sevmirəm də onu. Çünki bu istənilən halda sözün yaxşı mənasında mənim işim deyil, bacarırsansa ona kömək elə, kömək eləyə bilmirsənsə bu artıq mənim işim deyil və bilmədiyim təqdirdə elə hadisələr olur ki, elə situasiya ola bilər ki, o sənin prizmandan zihniyyətin yoxsulluğu kimi görünə bilər. Amma başqa bir yerdə elə bir şey eləyə bilər ki, o tamamilə onu başqa bir tərəfdən, bir başqa adam onu özü üçün ixtira etmiş olar. Doğrudur. Ona görə bu statusda bu ifadələr də bir az belə bir cavabı yoxdur. Biz deyə bilməliyik ki, hə, elədir. Yəni, o qədər onu əsaslandırıb, onun elə olmadığında və yaxud elə olduğunda deyə bilərik ki, ona görə bu da belə açıq qalır onun müzakirəsi. Elə var statusun, şair? Burada əslində artıq bizim günümüzün sualına olan cavablar var. Bəlkə ona keçək deyirəm. Keçək sonra bizim rubrikamızda var. Ruhiyyə belə əməli başlı bu dəfə dekor, qədim əşyalar, onların üzərindən getmək, rubrikamız var, yəni onu izləyəcəyik. Amma ona qədər baxaq görək nəticələr necədir? Nəticələrə bir baxaq. Çünki şəhər sakinlərindən də soruşmuşuq ki, soruşmamışıqsa, lap yaxşı. Onda soruşmamışıq, bütün məsuliyyət bizim tamaşaçılarımızın üzərindədir. Görək nə cavab vermişsiniz bizim bugünkü günümüzü? Bu 5 dəqiqə, 10 dəqiqə ərzində. Dəyişiliyi o qədər də olmadı, yox. Eyni nəticələrdir demək olar ki, İçəri şəhər 38% və istənilən bölgəti 36%. Onda baxaq görək, Ruhiyyə bugün incəsənət rubrikasında hansı mövzuya toxunub. Əslində, onun toxunduğu mövzu mənə çox yaxın mövzudur. Köhnə mebeli təzələmək mövzuna toxunub. Gəlin, baxaq ki, ümumiyyətlə... Mən belə şey və cəhd elədim. Hətta özüm üçün belə rənglər də aldım, nəsə elədim. Hətta bir bağda bir əşya vardı, çox qədimi bir komod idimi, nə idimi, belə bir şey. Onu israrla saxlatdırırdım, çünki artıq uçuq sökük vəziyyətdə idi. 10 ildir ki, mən israrla deyirəm ki, o qoy bir küncdə qalsın, onu bir gün düzəldəcəm. Hələ də öhdəsindən gəlməmişəm. Bəlkə indi bu günləri Ruhiyyənin sujətini izlədiyidən sonra mənə həmin o ilham pərisi gələcək. Thank you.
sizi orijinal üslubda hazırlanan, incəsənətin bütün sahələrini əhatə edən bir emalatxana ilə tanış edəcəm. Burada evinizi bəzəyəcək keramik əşyalar, panolar, rəsm əsərləri, mebellər və digər hər növ dekorativ əşyalar görə biləcəksiniz. Gördüyünüz bütün bu gözəlliklərin sahibi, rəssam, interior dizayner, ən əsası ölkədə ilk dəfə olaraq mebellərin bərpasını edən, onlara yeni ruh verən Gülçün xanımla həmsöhbət olacaq. Mən ikinci əl mebelləri alıram, amma köhnə mebellər, əvvəlki mebellər alıb, onları yenilirəm, ikinci həyat verirəm, ikinci can verirəm. Yəni, həddindən artıq çox sevirəm, yəni işimin vurğunuyam, sənətimin vurğunuyam, çox sevirəm işimi. Bugün nə edəcəksiniz? Bugünlər istəyirəm sizin üçün belə bir telefon attığını dəyişimini göstərim. Biz burada istifadə edəcəyik dekupaj və rəngini dəyişəcəyik. Rəngini istəmirəm belə olsun, bu da əvvəlki mebellərdəndir. Düşünürəm ki, çox qəşəy bir şey olacaq. Ona buyurun. Bu telefon attığını biz bugünləri dəyişəcəyik. Bunu dəyişmək üçün mən istifadə edəcəm mebel üçün nəzərdə tutulmuş boyalardan. Öncə, belə deyim, dekupajın alt hissəsi mütləq şəkildə astarlanmalıdır. Ya ağ astar istifadə olunmalıdır, ya da ki, ağ akril boya istifadə olunmalıdır. Yumuşaq fırçadan istifadə edirəm, sintetik fırçadan. Birinci qatda örtməyə bilər. Əgər mebel bizi tünd rəngi olacaqsa, deyək ki, bu mebel qəhvəyidir, tünd olacaqsa, o zaman bizə ehtiyac olur 2 qat, bəzən 3 qat astarı atmaq lazımdır. Ona görə də saatlar arasında fikir vermək lazımdır, hər qata saatlar arasında fikir vermək lazımdır. İstifadə edəcəm dekupaj, siz öz övqünüzə uyğun seçə bilərsiniz, mən isə milliliyə üstünlüyü verdim, bu dekupajı istifadə edəcəm. Üstünə vurulan lakıdır. İndi keçirik digər etapa. Biz aşağı hissələrini boyamalıyıq bunun. Dediyim kimi, ola bilsin 2 qat, ola bilsin 3 qat boyamalı olacaq. Mebelimiz çiğ görünməsin deyə, boyası çiğ görünməsin və standart olaraq qalmasın deyə mən buna istəyirəm biraz ton verim. Ton da istifadə edəcəm vaksdan, qəfəy rəngli vaksdır. Bunu necə istifadə edirlər? Biz bunu çəkirik, yaxşıca yedizdirməliyik, boya quruyandan sonra, altdakı boya quruyandan sonra taxtaya. Burada sintetik boya fırça yox, daha sərt fırça seçə bilərsiniz. Mən həmişə istifadə edirəm bu texnikada yumru fırçadan, bu rahatdır deyə. Siz də yumru fırça istifadə edə bilərsiniz. Çəkdik, sonra da başlayırıq hissə-hissə, harada ki istəyirik çox qalsın. Məsələn, burada dəymək istəmirəm. Harada istəyirik ki, azaldırıq, silirik. O köhnə effekti ona vermək şərti ilə. Bizim artıq telefon attığımız hazırdır. Gördüyünüz kimi, mən burada vaks işini də bitirdim. Kiçik olsa da vaxt aparan və diqqət tələb edən işin hazırlama prosesini sona qədər izlədik. Sonra tanışlıq üçün burada hazırlanan əl işlərinə baxdıq. Emalatxananı gəzməyə zamanımız çox getməsə də, əl işləri haqqında Gülçin xanımdan məlumat aldıq. Burada istifadə etmişəm mən bir neçə texnikada. Gördüyünüz kimi şüşədir. Yəni evdə istifadə etmədiyiniz, lazım olmayan şüşələri siz belə gözəlliklə dəyərləndirə bilərsiniz və evinizin istənilən güşəsində bunları vura bilərsiniz. Burada istifadə etmişəm mən nöqtə rospisi, gördüyünüz kimi. Burada istifadə etmişəm trafaretdən. Burada istifadə etmişəm transferdən, bunlar da transferdir və dekupaj köhnəltmə patina ilə. Padnoslar da burada var epoksid. Burada sonra var dekupaj, bunlar da hamısı dekupajdır, Provence üslubunda, vintage üslubunda tablolarım var. Ən çox sevdiyim güşədir demək olar ki. Burada da köhnəltmələrdən, ümumiyyətlə köhnəltməni çox sevirəm deyə köhnəltmə texnikasından çox istifadə edirəm. Hazırlanan işlərin müxtəlifliyi bizi həqiqətən heyrətləndirdi. Sonda bir daha əmin olduq ki, bu cür işlər yalnız böyük sevginin, həvəsin və zəhmətin nəticəsi olaraq belə gözəl ola bilər.
Aysel, deyirəm ki, Ruhiyyə bu gün bizim ruhumuz əməli başda oxşadı. Bir qədər getdi, köhnə əşyaları yenidən yeniləmək və hətta onlara bir vintaj effekti vermək necə də gözəldir. Əslində, çox hər şey istəkdən asılıdır, yox. İstək varsa, demək ki, arzuları reallaşdırmaq olar. Mən də yəqin ki, bu rubrikadan sonra hiss edirəm ki, həmin əlimdə olan o materialdan mütləq istifadə edəcəm və həmin o mebeli yeniləyəcəm. Bu nəticəsiylə də paylaşacağım. Mütləq. Bu sahə mənə çox yaxındır. Çünki mən də evimdə bir sıra əşyaları, məhz köhnə əşyaları yeni nəfəs verərək yenidən istifadə edirəm. Aha. Yəqin ki, sən də mən sənə bir söz deyim. Mən sənə tanışlığımı sənə anlatım iki kəlmə ilə. İki kəlmə ilə çatacaqsa anlat. Tanımırdım və artıq diktaban verilişinə dəvət almışdım. Və oturanda dedilər ki, bax, bu qızlar göstərilir, səni tanımırdım ancaq dedim. Hə, hə, hə. Tanımırdım və İnstagramdan bir video açdılar ki, sən evdə belə bir komodun var, mən onu görmüşəm artıq, onu özün düzəldirsən. Hə. Belə qapılar hamısı yerdədir, onu ora nəsə düzəldirsən, hamısını düzəldirdim. Nə bilim, rənglədin, yox rənglədim məncə. Rənglədiyin başqa sandığı mıydı? Hə, onu görməmişdim. Mən məsəmin o komodu görmüşdüm gözləsən. Baxan kimi dedim ki, bu qız mənim xoşuma gəlir. Çox sağ ol. Görsən, əl əməyi səni mənə yaradıcı, yaradıcı ruhu var belə elə bir ki. Çox sağ ol. Və doğrudan da, hə, çox bax, elə bu sahə niyə görə deyirəm yaxında? Mən köhnə əşyaları da yeniləməyi çox sevdiyimə görə. Yəni, özün edirsən. Özün edirəm. Sənət növü ilə məşğul olmuşsan, heç açansa. Deməzdim, məşğul oluram. Məsəl üçün, mənim anamın sandığı var. Bir 45 ilin sandığı cəhizliyik. Onu görmüşük. Dünya gözü ilə. Mən onu, məsələn, gətirdim evə. Çünki qalmışdı istifadəsiz. Mən onu başladım rəngləməyə. Yenidən rəngləd Əslində, mən onu da fikir vermişəm ki, hazırki zamanda o köhnə mebellərə yeni nəfəs vermək bir trend halını alıb. İnsanlar sanki o xatirələri artıq indi yaşamaq istəyirlər. Bu bir daha göstərir ki, o xatirələr nə də unudulsa, xatirələr heç vaxt unudulmur. Bizi bağlayan, bizi həyatda saxlayan o xatirələrdir. O əşyalar da bizi, bəli, bəli, əşyalar da bizi həmin o xatirələrə bir növ qaytarır. Doğrudur, çox razıyam sənə, əzizim Aysel. Çox sağ ol. Gəlin burada, baxaq, bugünkü tamaşaçılarımız, daha doğrusu tamaşaçılarımız bugünkü sualımızla bağlı nə cavablar veriblər. Şəbnəm, nəticələrə bir tənə baxaq, dəyişiklik var deyəsən, Azərbaycana gələn turist haranı mütləq görməlidir sualı vermişik və istənilən bölgəni 40% oldu. Bir az əvvəl 38% idi, qalxdı. Doğrudur, doğrudur, nəticələr qalxdı və İçəri şəhər 34, Naxçıvan 6. Qarabağ 20% qalır. Qarabağ yəqin ki, tam bərpa olunub, tam istifadəyə verildikdən sonra, çünki indi orada bərpa işləri gedir. Deyirəm, tamaşaçılarımız da çox məsuliyyətlə yanaşıblar bu sualın cavabına. Bəli, bəli. Düşünərək, daşınaraq ondan sonra cavabı verirlər. Realist yanaşıblar ona görə. Gəlin, görək tamaşaçılarımız nə yazıblar? Mehbarə Zeynalova yazır ki, görməli yer çoxdur, amma onları abura salan yoxdur. Təbiətin gözəl göşələri, dəniz sahəri, tarixi abidələri çoxu baxımsızdır. Bizdə turizmi cəlb edici etmək üçün ilk növbədə baş alıb gedən çirkaba əncam çəkməli və nəqliyyat problemləri ən azı Türkiyədəki səviyyə həll olunmalıdır. Mən burada arxadan başlayaraq gəlmək istəyirəm önə ki, Türkiyədəki nəqliyyat problemi o qədər böyükdür ki. Problemi böyükdür əslində, çox böyükdür. Yəni, biz ola bilər Türkiyəyə gedirik. Bir neçə gün orada nədənsə istifadə edirik, turist kimi, hər şey bizə çox gözəl görsənir. Və yaxud da ki, elə bölgə, elə istiqamət seçirik ki, bütün tarixi abidələr bizim dörd bir yanımızı sarsın, elə türklər özləri demişkən və ona görə də bizə hər şey çox rahat və cəlb edici gəlir. Sadəcə türklərdə nə yaxşıdır, onlarda bir neçə nəqliyyat vasitələri olduğuna görə. Dəniz nəqliyyatı var, bəli, dəniz nəqliyyatı var. Ona görə insanların istifadə etmək üçün imkanları çox, seçimləri çoxdur. Amma qalan o tıxacdır, nəqliyyatda nəqliyyat problemləri, nə bilim, qəzalar və s. Bunlar onlardan bizdən də çoxdur. Nəzərə alın ki, bizə gələn insanların neçə qatı qədər, 3-4 qatı qədər Türkiyəyə, İstanbula gəlir. Doğrudur. O ki, qaldı çirkaba artıq yaydı. Bizim özümüzdən asıldı ətrafımızı təmiz saxlamaq, gözəl saxlamaq, dənizə gedərkən, çimərliyə gedərkən ətrafımızı təmiz saxlamaq insanlardan asıldı. Ona görə məsuliyyəti kimisə üzərinə atmaq deyil, elə özümüzdən başlamağımız məncə daha doğru olar. O da ki, zibili zibil qadını atsaq, elə o buradan başlayır hər şey. Doğrudur.
Biz küçəmizi də evimiz kimi qəbul elədiyimiz andan etibarən hər şey elə özümüzə aid olacaq. Bəli, bəli. Və bu həftəni sonluyuruq. Gözəl bir həftə oldu. Bayramlarla dolu. Çünki bir evdə qaldıq 9 may tarixində və çox gözəl bir həftəni sonladıq. Ümid edirik ki, həftə sonunuz da bu cür gözəl keçəcək. Sizinlə sağollaşırıq gələn həftəyə qədər. Sağ olun. Hələlik, əziz dostlar. Sağ olun.